Müəllimlər, hər vaxtınız xeyir olsun. Mən təlimçi pedaqoq Ayda Azadlı. Bu gün sizə ən çox çətinlik çəkdiyiniz mövzulardan birinin izahını verəcəm. Videonu sona qədər izləməyi unutmayın, çünki əsas məqamları deyəcəm və siz onları qeyd edərsiniz, açar sözləri. Əlavə olaraq da hansı mövzudan söhbət gedir? Məqsəd, vəzifə, məzmun. Ən çox bu üçünü qarışdırırsınız. Bu üçünü bir-birindən necə fərqləndirmək olar? Testlərdə necə tapmaq olar? Eyni zamanda bunlara nələr daxildir? Onlara toxunacağıq. İlk öncə mütləq hal-hazırda YouTube kanalıma abunə olun ki, videolarımdan daima xəbəriniz olsun. Sual-cavab kaydlarından yorum yazmağı unutmayın qəti şəkildə. Yorumlarınız motivasiyamı artırsa videolarımız daha da çoxalacaq. Əlavə olaraq da qeyd edeyim sizə, kim istəsə mənim may qruplarıma yazıla bilər. Hal-hazırda çox saylı mesajlarınızı alıram iyun qrupum üçün, amma qeyd elədiyim kimi iyun qrupum olmayacaq müəllimlər. Kim iyun qrupum üçün mənə yazmışdısa, yəni indidən bilsin ki, mən iyun qrupu açmayacağam işlərimlə əlaqədar və çox qrupum var. Ona görə də elə may qruplarımla davam edəcəm. Kim qoşulmaq istəyirsə, may qruplarımızda yerlər var. Qoşulmaq istəyən məlumat verər. İndidən qrupa əlavə edim. Dərslərimiz sıfırdan, dərindən öyrədilir. Hər dərsində kaydını göndərəcəm sizə. Necə? Məsələn, dərsdə iştirak etməmisiniz. 2 saat deyil dərsin müddəti. 2 saatin 2 saatında götürəcəm kaydı, göndərəcəm qrupunuza. İstənilən vaxtda siz ona daxil olub qulaq asacaqsınız. Sanki axşamki dərsdə iştirak etmiş kimi olacaqsınız. Yəni, hər şey orada sizə qarşınıza çıxacaq. Əlavə olaraq da həftədə 3 dəfə, 4 dəfə canlı yarış testləri işləyəcəksiniz Telegram üzərindən, WhatsApp üzərindən Google Form testi, Oxyanas platformasında testlər, linkli testlər, vaxtlı testlər, yarış testləri və PDF testləri göndərəcəm. Siz onları işləyəcəksiniz. Eyni zamanda WhatsApp üzərindən testlərlə əlavə olaraq da bir də dərsin özündə canlı testlər işləyəcəksiniz. Hansı ki, imtahanda testləri necə tapmaq olar, açar sözləri necə müəyyənləşdirmək olar. Onları canlı şəkildə hər dərsdə 5-6 test işləyəcəyik ki, həm də test işləmə bacarığımız möhkəmlənsin, səhvlik testlərinizin də izahı olacaq. Yəni 5 aylıq proqramdır. Dərindən mənimsəmək istəyirsinizsə, bu qrupum sizin üçün çox-çox əlverişlidir və dərslərimiz sadə dildə izah edilir. Belə üzr istəyirəm, lori dildə. Yəni o qədər dərdindən izah edirəm ki, dərsdə başa düşürsünüz. Yəni, əlavə məlumatlara ehtiyac qalmır və qruplarımız da çoxdur. İyun ayında qrup açmıram. İmtahanınız, MİQ imtahanı olacaq 2-3 aydan sonra. Sertifikasiya imtahanı da bu ilin sonuna qədər olacaq. Ola bilər ki, avqust ayında, ola bilər ki, oktyabr ayında. Dəqiq məlumat yoxdur. Sizə məlumat verilsə, bir ay öncədən məlumat veriləcək ki, filan tarixdə imtahanınız var, qeydiyyatdan keçin. Ona görə də az-az dərindən kim hazırlaşmaq istəyirsə, müəllim yoldaşlarınıza məlumat verin. Son endirimli qrupumuzdur. İyul ayından etibarən bizim ödənişlərimiz təbii ki də yüksək olacaq. Hal-hazırda endirimli qrupdur. Mütləq şəkildə yazılmağı unutmayın. Əlaqə nömrəmi buraya yazıram, qeyd eləyirəm. Kim qoşulmaq istəsə bu nömrəyə yazsın. Baxın, 070 293 39 28 39 28 070 293 39 28. Burada biraz səhvliklər oldu. Baxın, 070 293 39 28 nömrəsinə yazın. Yorum hissəsində də nömrəni qeyd edəcəm. Yazın, qruplarımıza qoşulun. Daha yaxşı, mükəmməl hazırlaşın imtahana. Ən gözəli də odur ki, həftədə siz 3 dəfə, 4 dəfə testlər işləyəcəksiniz. Canlı yarış testləri, gündə 2 dəfə. Yarış testi sizin imtahan həyəcanınızı da yox eləyəcək. Özünüzə inamınız artacaq, sual cavablarda aktiv olacaqsınız. Kim istəsə müraciət edə bilər. Əlaqə nömrəsini yenə sizlər üçün qeyd elədim. 070 293 39 28 nömrəsinə yazın, qeydiyyatdan keçin, dərslərimiz az-az, dərindən keçirilir və sizin tam istədiyiniz formada. İmtahana aid bütün nüanslar sizə deyiləcək. İndi isə keçirdək dərsimizə. Baxın müəllimlər, diqqətli şəkildə məktəbəqədər təhsilin məqsədi, vəzifəsi və məzmunu deyəndə nə başa düşülür? İlk öncə biz baxaq görək, məktəbəqədər təhsil özü nədir? Məktəbəqədər təhsil hansı maddədə qeyd olunub? Birinci sizə bunu deyim, məktəbəqədər təhsil deyəndə, yəni uşaqlarda ilkin bilik, bacarıq, vərdiş və məlumatların, hansı ki ilkin bilik bacarıqların mənimsənilməsi prosesi və onun nəticəsidir. Yəni məktəbəqədər təhsildə uşaqlar ilkin biliklərə yiyələnirlər. Yəni ilk biliklərini məktəbəqədər təhsildə əldə edirlər. Çünki məktəbəqədər təhsil təhsilin ilkin pilləsidir. Yəni ilk dəfə uşağın şəxsiyyəti məktəbəqədər təhsil dövründə formalaşır. Baxın müəllimlər, deyir ki,
Azərbaycan Respublikası Konstitusiyasının, yəni məktəbəqədər təhsil Azərbaycan Respublikası Konstitusiyasının 94-cü maddəsinin bir hissəsinin 1-ci bəndinə uyğun olaraq Azərbaycan Respublikasında məktəbəqədər təhsilin təmin olunması sahəsində dövlət siyasətinin prinsiplərini, məktəbəqədər təhsilin təşkilati, hüquqi və iqtisadi əsaslarını müəyyən edir. Sizə desək ki, neçənci maddədə qeyd olunur məktəbəqədər təhsil, deyəcəksiniz 94-cü maddənin bir hissəsinin 1-ci bəndində qeyd olunub. Bəs maddəmiz neçə fəsil, neçə maddədən ibarətdir? Deyəcəksiniz ki, yazın dəftərinizə 5 fəsil 25 maddədən ibarətdir. İndi isə baxaq, məktəbəqədər təhsil haqqında Azərbaycan Respublikası qanunvericiliyinin əsas məqsədi nədir? Desək ki, qanunvericiliyin əsas məqsədini deyin mənə. Deyəcəksiniz 3 əsas məqsədi var. Nədir? Baxın, məktəbəqədər təhsil sahəsində uşaqların məktəbəqədər təhsil sahəsində hüquqlarını təmin etmək qanunvericiliyimizin birinci məqsədidir. Yəni deyir ki, məktəbəqədər təhsil sahəsində uşağın hüquqlarını təmin edək. Birinci, uşaqların hüquqlarını təmin etmək. İkincisi, məktəbəqədər təhsil prosesi iştirakçılarının hüquqlarını və vəzifələrini müəyyən etmək. Baxın, birincidə təmin etməkdir. İkincisi də müəyyən etmək. Üçüncüsündə isə məktəbəqədər təhsil sisteminin müasir tələblərə uyğun fəaliyyəti və inkişafı üçün hüquqi təminatlar yaratmaqdan ibarətdir. Hansı ki, bu üçüncü var ha, o bizim tələb yönümlülük didaktik prinsipimizə əsaslanır. Çünki deyir ki, məktəbəqədər təhsil sistemi müasir tələblərə uyğun fəaliyyət göstərməlidir. Yəni İKT, rəqəmsallıq, layihələr, texnologiya, yəni 21-ci əsrə aidsən, dərs keçməlisən, ona uyğun uşaqlara informasiya verməlisən. Yəni dövrümüzə uyğun olmalıdır sənin təhsilin. Qanunvericiliyimizin 3 əsas məqsədi oldu. Birincisi, uşaqların hüquqlarını təmin etmək. İkincisi, təhsil prosesi iştirakçılarının hüquqlarını və vəzifələrini müəyyən etmək. Baxın, iştirakçılarının hüquq və vəzifələrini müəyyən etmək. Üçüncüsü isə məktəbəqədər təhsil sisteminin müasir tələblərə uyğun fəaliyyəti və inkişafı üçün hüquqi təminatlar yaratmaqdan ibarətdir. Gəlin keçək, məktəbəqədər təhsil sahəsində bəs dövlət siyasətinin əsas prinsipləri hansılardır? Baxın, 9 əsas prinsipimiz var. Toxunaq indi onlara diqqət yetirəcəm. Məktəbəqədər təhsil sahəsində bərabər imkanların yaradılması. Yəni hər bir uşaq üçün sən bərabər imkanlar yaratmalısan. Yəni dövlət siyasətinin əsas prinsipləri bunlardır. Birincisi, məktəbəqədər təhsil sahəsində bərabər imkanlar yaradılmalıdır. Hər bir uşaq üçün eyni olmalıdır. Məktəbəqədər təhsil və ibtidai təhsil arasında varislik və fasiləsizliyin təmin olunması. Yəni varislik nədir bizim didaktik prinsiplərimizdən? Sadədən mürəkkəbə. Məktəbəqədər təhsil elə verilməlidir ki, elə öyrədilməlidir ki, uşaq məktəbə hazır olmalıdır. Yəni birinci sinifə hazırlığa artıq tam hazır olmalıdır. Hansı ki, yarımca deyirik. Baxın, artıq o dövrdə uşaq tam məktəbə hazır olmalıdır. Yəni az-az dərindən biz keçirik, həm də uşağı məktəbə hazırlayırıq. Yəni varislik, fasiləsiz şəkildə biz uşaqları inkişaf etdirməliyik. Məktəbəqədər təhsilin milli və dünyəvi təhsil ənənələri, Azərbaycan və pedaqoji elminin nailiyyətləri, ailə tərbiyəsi, ictimai tərbiyənin məqsədyönlü inteqrasiyası əsasında təşkili, yəni məktəbəqədər təhsil həm milli, həm dünyəvi təhsil ənənələrinə, Azərbaycan dünya pedaqoji elminin nailiyyətləri, ailə tərbiyəsi, ictimai tərbiyənin məqsədyönlü inteqrasiyası əsasında təşkil olunmalıdır. Yəni biz təkcə Azərbaycan aid təlim-tərbiyə verməməliyik ki, eyni zamanda da digər xalqların da adət, ənənələrini, onlar haqqında da biz məlumat verərək uşaqları bir şəxsiyyət kimi formalaşdırmalıyıq. Üçüncüyə baxaq, dördüncüyə baxaq daha doğrusu. Məktəbəqədər təhsil müəssisələrində uşaqların sağlamlığının qorunması, psixoloji və fiziki inkişafının təmin edilməsi. Baxın, uşaqların sağlamlığının qorunmalıdır, psixoloji və fiziki inkişafı təmin edilməlidir. Məktəbəqədər təhsilin bu qanuna uyğun olaraq könüllülüyü. Məktəbəqədər təhsil bu qanuna uyğun da könüllülüyü olmalıdır məktəbəqədər təhsildə. Sağlamlıq imkanları məhdud uşaqların inklüziv təhsilinin təşkili olmalıdır. Hər bir uşaq, inklüzivlik nə idi? Hər bir uşağın məktəbəqədər təhsilə, ümumi təhsilə inteqrasiya olması. Hansı ki, hər bir uşaq tipik uşaqlarla, tipik nədir? Sağlam uşaq deməkdir. Yəni, hər bir əlilliyi olan bir uşaq sağlam uşaqlarla bir yerdə təhsil almalıdır. Yəni biz onların da təhsilini təşkil etməliyik. 5 yaşına çatmış uşaqların məktəbə hazırlığının zəruriliyi. Baxın müəllimlər, indi bu dediklərimi yazın. Sizə desək ki, məktəbəqədər təhsil neçə yaşlı uşaqları əhatə edir? Deyəcəksiniz ki, 1-6 yaşlı uşaqları. Desək ki, erkən məktəbəqədər dövr hansı dövrdür? Deyəcəksiniz ki, 1-3 yaş. Bəs böyük məktəbəqədər? Deyəcəksiniz ki, 3-6 yaş. Baxın, məktəbəqədər 1-6 yaşı əhatə elədi, qoydum qırağa.
Desək ki, erkən məktəbə qədər 1-3 yaşı. 1-2-3 yaş erkən məktəbə qədər dövrdür. 3-6 yaş isə böyük məktəbə qədər dövrdür. Və burada da qruplar var da. 1-2 yaşında nə idi qrupun adı? Birinci kiçik qrup, 2-3 yaşında ikinci kiçik qrup idi. Adı üstündə kiçik qruplar 1-dən 3-ə qədər erkən adlandı. 3-dən sonra orta qrup, 4-5 böyük qrup, 5-6 da məktəbə hazırlıq. 3 yaşdan sonra da 6 yaşa qədər böyük məktəbə qədər dövrdür. Və saylarını yazın mütləq. Bunu müsahibədə də eyni zamanda da testlərə də salırlar. Desək ki, 1-2 yaş qrupunda neçədən uşaq olur? Deyəcəksiniz ki, 15 uşaq. Bəs 2-3 yaşda deyəcəksiniz ki, 15 yaş. Yəni müəllimlər 1-2 yaşda ayrılıqda 15 olur, 2-3 yaşda da ayrılıqda 15 olur. Amma 1-3-ü bir yerə qarışdıranda, yəni qarışıq qruplar var ya, hansı ki, onları biz bir yerə qarışdıranda olur orada 10 uşaq, 5 dənə azaldırıq. Desək ki, niyə azaldılır? Təbii ki də orada yaş kateqoriyası ayrı olur. Orada həm 1 yaşında uşaq olur, həm 2, həm 3. Hər uşaqla məşğul olmaq çətindir axı. Biz diferensial fərdi yanaşmağımız üçün vaxt çatışmazlığı yaşayırıq axı fərdi işdə də. Çünki orada uşaqların xarakteri, oynama tərzi, əməkdaşlığı bir-birinə görə seçilir. Ona görə də o qrupda 5 vahid, yəni 5 dənə az uşaq olur. 10 uşaq olur qarışıq qrupda. 1-3 yaşda qarışıq qrupda 10 uşaq, amma 1-2-2-3 ayrı-ayrılıqda 15-15 olur. İndi gəlin orta qrupda. Orta qrupda nə qədər uşaq olur? 20 uşaq. Böyük qrupda nə qədər olur? 20 uşaq. Məktəbə hazırlıqda da 20. Amma onları da bir yerə qarışdıranda, 3 altında bir yerə biz qarışdıranda, qarışıq qrup edəndə oradan da 5 dənə uşaq götürürdük, qırağa qoyuruq. Çünki orada 10 dənə uşaq olmalıdır. Daha doğrusu 15 dənə uşaq olmalıdır. Fikrim qarışdı. 20 uşaq idi ayrı-ayrılıqda. Orta, böyük məktəbə hazırlıq ayrı-ayrı 20 uşaq idi. Biz onları bir yerə qarışdıranda orada olmalıdır 15 uşaq. 5 vahid azalmalıdır ki, biz uşaqlarla yaxşı işləyə bilək. Sonra məktəbə hazırlıq neçə yaşlı uşaqlar üçün zəruridir deyəcəksiniz 5-6 yox. 5 yaş. Çünki 5 yaşından hər bir uşaq məktəbə hazırlığa getməlidir. Yəni məktəbə hazır olmalıdır. 3-4 yaşında valideynlərin könüllülüyü ilə olur, amma 5 yaşında hər bir uşaq üçün zəruridir. Yenə də təbii ki, hazırlığa uşağını qoymayan valideynlər var, amma yenə də o zəruridir. Sonra məktəbəqədər təhsil müəssisələri şəbəkəsinin davamlı və sistemli inkişafının təmin edilməsi. Baxın, məktəbəqədər təhsil müəssisələri şəbəkəsinin davamlı və sistemli inkişafının təmin edilməsi. Yəni məktəbəqədər təhsil davamlı şəkildə, sistemli şəkildə təmin olunmalıdır. Yəni davamlı inkişaf etməlidir, yeniliklərə açıq olmalıdır. Uşaqların məktəbəqədər təhsillə əhatə sistemi səviyyəsinin yüksəldilməsi. Yəni məsələn %30% deyil, %50 olmalıdır, %60 olmalıdır. Hər yerdə məktəbəqədər təhsil var, amma o qədər də uşaqlar var ki, kənarda qalırlar, çox uşağını qoymur bağçaya. Yəni dövlət siyasətinin əsas prinsiplərindən biri də odur ki, əhatədə olan bütün uşaqlar, Azərbaycanda olan bütün uşaqlar məktəbəqədər təhsillə təmin olunmalıdır. Məqsədlərdən, prinsiplərdən biri də odur. İndi isə gəlin məqsəd, məzmun, vəzifə. Və indi burada açar sözlər deyəcəm birinci sizə. Sonra isə izahı keçid edəcəyik. Baxın müəllimlər, məktəbəqədər təhsilin məqsədi deyəndə adı üstündə məqsəd. Məsələn, mənim bir məqsədim var. Mənim gələcəkdə, məsələn deyirəm, indi aranızdan bir müəllimə deyir ki, mənim gələcəkdə istəyirəm ki, ixtisasımı artırım, gələcəkdə mən müdürlük vəzifəsinə qalxım və ya metodist olum. Bu məqsəddir də, bunu siz istəyirsiniz. Elə deyil. Məqsəd mənim qarşıma qoyduğum məqsəddir, arzuladığımdır, reallaşdırmağa çalışdığım bir məfhumdur. Burada da məqsəd deyəndə, yəni məktəbəqədər təhsilin məqsədi, müəllimin məqsədindən söhbət getmir. Məktəbəqədər təhsil şəbəkəsinin məqsədi nədir? Məktəbəqədər təhsil deyir, Azərbaycan Respublikasında fasiləsiz təhsil sisteminin ilkin pilləsi kimi fərdin, cəmiyyətin və dövlətin maraqları nəzərə alınmaqla davamlı inkişaf etdirilən prioritet fəaliyyət sahəsidir. Yəni, məqsəd deyəndə bu birinci məqsədimiz, sonra aydınlıq gətirəcəm. İkinci məqsədə baxaq. Məktəbəqədər təhsil vasitəsilə uşaqların erkən yaş dövrlərində əqli, fiziki, yaradıcı potensialının və mədəni səviyyəsinin, inkişafının, psixoloji dayanıqlığının, estetik tərbiyəsinin, sadə əmək vərdişlərinə yiyələnməsinin, ətraf aləmə, şəxsi sağlamlığın qorunmasına həssas və şuurlu münasibətinin, zəruri həyati bacarıqlara yiyələnməsinin, şəxsiyyətinin formalaşdırılmasının əsası qoyulur. Baxın, üçüncüyə baxaq. Məktəbəqədər təhsil uşaqların milli, mənəvi və bəşəri dəyərlər ruhunda, dövlət maraqları və Azərbaycançılıq məfkurəsi əsasına tərbiyə olunmasına istiqamətləndirir. Ümumi təhsilə hazırlığını təmin edir uşaqların. 3 məqsəd var. Məqsəd dedikdə, yəni deyir ki, müəllimlər, Azərbaycan, yəni məktəbəqədər təhsil Azərbaycan Respublikasına fasiləsiz təhsil sisteminin ilkin pilləsidir. Yəni ilkin pillədir.
Bunu da açar söz kimi saxlaya bilərsiniz. Deyir, burada deyir fərdin, cəmiyyətin, dövlətin maraqları nəzərə alınmaqla inkişaf etdirilir. Yəni məqsəd odur ki, həm fərdin, yəni tək bir insanın, həm cəmiyyətin, həm dövlətin maraqları nəzərə alınmaqla davamlı inkişaf etdirilən prioritet, yəni təməl fəaliyyət sahəsidir. Prioritet fəaliyyət sahəsi odur ki, yəni təməl fəaliyyət sahəsidir. Yəni burada məqsəd odur ki, fərdin də, cəmiyyətin də, dövlətin də maraqları nəzərə alınsın. Birinci məqsəd. İkincisi, məktəbəqədər təhsil vasitəsilə uşaqların erkən yaş dövrlərində əqli, fiziki, yaradıcı potensialının, mədəni səviyyəsinin, inkişafının, psixoloji dayanıqlığının, estetik tərbiyəsinin, sadə əmək vərdişlərinə yiyələnməsinin, görürsünüz, inkişaf sahələrindən söhbət gedir burada. Ətraf aləmə, şəxsi sağlamlığın qorunmasına, həssas və şüurlu münasibətinin zəruri həyati bacarıqlara yiyələnməsinin, şəxsiyyətinin formalaşmasının əsası qoyulur. Görürsünüzmü? Əsası harda qoyulur? Məktəbəqədər təhsildə. Məktəbəqədər təhsilin məqsədi nə oldu? Uşaqların erkən yaş dövrlərində o istəyir ki, uşaqlar əqli, fiziki, yaradıcı potensialı, mədəni səviyyəsi, psixoloji dayanıqlığı, estetik tərbiyəsi, şəxsi sağlamlığı, ətraf aləm, zəruri həyati bacarıqlara yiyələnsin. Yəni əsası qoyulur sözü ilə siz onun məqsədi olduğunu yadınızda saxlaya bilərsiniz. Baxın, əsası qoyulur. Gördünüzmü? Əsası qoyulur. Əsası qoyulursa, demək ki, onun məqsədidir. Eyni zamanda davamlı inkişaf etdirilən prioritet fəaliyyət sahəsidir. Baxın, onu da işarə edeyim sizə. Davamlı inkişaf etdirilən prioritet fəaliyyət sahəsidir. Onu da öyrənin, o da birinci məqsədidir. Çünki davamlı inkişaf etdirilir. Üçüncüsünə baxaq müəllimlər. Məktəbəqədər təhsil uşaqların milli, mənəvi və bəşəri dəyərlər ruhunda, dövlət maraqları və Azərbaycançılıq məfkurəsi əsasında tərbiyə olunmasına istiqamətləndirilir və ümumi təhsilə hazırlığını təmin edir. Nədir bu? Yəni deyir ki, məktəbəqədər təhsil uşaqlarda milli, mənəvi, bəşəri dəyərlər, dövlət maraqları, Azərbaycançılıq məfkurəsi, yəni bunun əsasında istiqamətləndirir. Məqsədimiz budur ki, yəni milli, mənəvi dəyərlər, bəşəri dəyərlərimiz, dövlət maraqlarımız. Aha, qaydda donma oldu, bir dəqiqə müəllimlər. Baxın, qeyd elədiyim kimi, milli bəşəri dəyərlər, dövlət maraqları, Azərbaycançılıq məfkurəsi əsasına tərbiyə olunmasına istiqamətlendirilir. Nəyi yadınızda saxlayacaqsınız? Burada qeyd olunubdur ki, istiqamətlendirilir. Altta baxın, istiqamətlendirilir və ümumi təhsilə hazırlığını təmin edir. Yəni istiqamət sözü gələcək sözü ilə yadınızda saxlaya bilərsiniz. Eyni zamanda prioritet fəaliyyət sahəsidir, davamlı inkişaf etdirilir. Bunların hər biri bizim, yəni məktəbəqədər təhsilin məqsədidir. İndi gəlin vəzifələrə baxaq, müəllimlər. Vəzifələri birinci belə yadınızda saxlayın. Məsələn, testdə seçə bilmirsiniz. Görürsünüzmü? Sonu s ilə bitir. Baxın, işarəliyim, görəcəksiniz. Aha, baxın, sonu s ilə bitir. S. İndi izah edirəm. Baxın, vəzifə deyəndə onun vəzifəsidir. Məktəbəqədər təhsilin uşağın qarşısında olan vəzifəsidir. Məktəbəqədər təhsilin qarşısında olan vəzifəsidir. Məktəbəqədər təhsilin hansı vəzifələri var uşaq üçün? Baxaq indi. Hər bir uşağın keyfiyyətli məktəbəqədər təhsilinin təmin edilməsi. Baxın, s. Birinci açar söz budur ki, s nə yadınızda saxlayın, sonra ikincini izah edəcəm. Görsə s. Cümlədə görsə s, hamısında s-dir sonu. Baxaq, hər bir uşağın keyfiyyətli məktəbəqədər təhsilinin təmin edilməsi. Məktəbəqədər təhsil deyə bilərik ki, necə ki bizim öz vəzifələrimiz var. Biz deyə bilərik ki, yox, biz bunu belə deyim də edə bilmərik. Etməsək də olar. Ürəyim istəsə edərəm, etməsə etmərəm. Ürəyim istəməsə etmərəm. Belə bir cümlələr işlədə bilirikmi? Təbii ki də xeyr işlədə bilmirik. İndi isə baxın, orada da, yəni məktəbəqədər təhsilin vəzifəsi odur ki, hər bir uşaq keyfiyyətli məktəbəqədər təhsil alsın. Yəni onun təhsilinin təmin edilməsidir. Birinci məqsəd, daha doğrusu birinci vəzifə. Uşaq şəxsiyyətinin formalaşdırılması. O da onun vəzifəsidir. Uşağın şəxsiyyəti formalaşdırılmalıdır burada. Formalaşdırılması. Özünə, ailəsinə, vətənə məhəbbət, millətinə, dilinə, dininə, dövlət rəmzlərinə, Azərbaycan xalqının, həmçinin digər xalqların milli mənəvi dəyərlərinə hörmət ruhunda tərbiyə edilməsi. Görürsünüz, burada da si var. Yəni, deyir ki, özünə də, ailəsinə də, vətəninə də, millətinə də dil, din, irq, dövlət rəmzi, Azərbaycan xalqının, eyni zamanda digər xalqların milli mənəvi dəyərlərinə hörmət ruhunda tərbiyə edilməsi məktəbəqədər təhsilin vəzifəsidir ki, uşaq bu faktorlar üzrə tərbiyə edilməlidir.
Fiziki, psixi və mənəvi sağlamlığının qorunmasının təmin edilməsi. Baxın, fiziki həm də psixi cəhətdən, həm də mənəvi sağlamlığının qorunmasının təmin edilməsi. Burada da yəni onun vəzifəsidir ki, uşaq fiziki də, psixi də, mənəvi sağlamlığı qorunmalıdır uşağın. Uşağın ehtiyaclarının müəyyən edilməsi, ona müvafiq xüsusi inklüziv təhsil ilə əlaqədar xidmətlərin göstərilməsi. Kim göstərir? Yenə də burada məktəbə qədər təhsildən söhbət gedir. Sosial pedaqoji baxımdan ailənin dəyərli üzvü kimi inkişafının təmin edilməsi. Baxın, sosial pedaqoji baxımdan uşaq ailənin dəyərli üzvü kimi inkişaf etdirilməlidir və bunu da məktəbə qədər təhsil etməlidir. Bu onun vəzifələridir. Yəni edilməsi sözündən siz başa düşməlisiniz ki, bunu kim etməlidir? Bunu məktəbə qədər təhsildə kim etməlidir? Tərbiyəçi müəllim. Eyni zamanda da buradakıların hər biri elə müəllimin də vəzifəsi sayılır. Sonra baxın, sosial pedaqoji baxımdan dedik, ailənin dəyərli üzvü kimi inkişafının təmin edilməsi, təhsilin bazı komponentləri əsasında sosiallaşma tələbatının yaradılması. Nədir bu? Yəni, uşaqlara biz məşğələlər keçirik, bayramlar, əyləncələr, gəzinti, ümumiyyətlə məktəbə qədər təhsildə biz sosiallaşmanı ön planda saxlamalıyıq. Uşaq sosiallaşmalıdır, uşağa nitqi açılmalıdır. Eşidirsinizmi? Bəzən ailələr deyirik, mən uşağımı bağçaya ona görə qoyuram ki, uşağımın nitqi açılsın. Birinci sosiallaşmaqdır, sosiallıq önəmlidir. Ona görə də sosiallaşma tələbatının yaradılması. Bunların hər biri məktəbə qədər təhsilin vəzifəsidir. Yəni etməli olduğudur. Etmərəm, istəyərəmsə etməyim deyəcəyi bir şeylər deyil. Yəni ürəyim istəsə etməyim deyə biləcəyi bir şey deyil də. Bunlar tələbdir. Bunlar məktəbə qədər təhsilin bunlar vəzifəsidir. Məqsəd gələcəkdən söhbət gedir. Vəzifə etməli olduğundan söhbət gedir və sonra sıl ilə bitir hamısını. İndi gəlin müəllimlər, vəzifələrə bir də aiddir fiziki hazırlıq uşağın, şəxsiyyət yönümlü hazırlığı, intellektual hazırlığı və sosial hazırlığı. Bunlar vəzifələrdir. Bu hazırlıqlar uşaqlarda formalaşdırılmalıdır. Baxaq, uşağın sağlamlığının vəziyyəti, uşaq orqanizminin morfofunksional, yəni bədən hissələrinin öz funksiyasını yerinə yetirmə qabiliyyəti, fiziki hazırlıq, fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik inkişaf sahəmizə aiddir. Hərəki fəaliyyətin, xüsusilə xırda motorikanın, əllər, barmaqların dəqiq və xırda hərəkətlər toplusudur. Baxın, əllərin, xırda hərəkətlərin, sinir, əzələ, dayaq, görmə sistemlərinin birgə fəaliyyəti nəticəsində yaranır. Göz koordinasiyası, orada da qeyd olunub, koordinasiyasının inkişafı, fiziki qabiliyyətlərin inkişafı, fiziki inkişafa aiddir. Uşağın gəzməsi, qaçmağı, fiziki inkişafı, bunların hər biri fiziki hazırlığına aiddir. Şəxsiyyət yönümlü hazırlıq nədir? Uşaqda müstəqillik olmalıdır, məsuliyyətlilik olmalıdır, uşaq fəal olmalıdır, təşəbbüskar olmalıdır, başqasını dinləməyi bacarmalıdır, öz hərəkətlərini onunla razılaşdırmağı bacarmalıdır. Yəni, qarşılıqlı anlaşma yolu ilə. Müəyyən edilmiş qaydalara riayət etməlidir, qruplarda çalışmağı bacarmalıdır, ünsiyyətin, özünü qiymətləndirmənin formalaşması. Bu, şəxsiyyət yönümlü hazırlıq aid olur bizim sosial-emosional inkişaf sahəmizə. Çünki nə deyirdi? Məsuliyyətlilik, müstəqillik, fəallıq, təşəbbüskarlıq, başqasını dinləmək, başqası ilə yola getmək, mehriban olmaq, qayğıkeşlik, bunlar həmişə şəxsiyyət yönümlüdür. Uşağın bir şəxsiyyət kimi yetişməsinin əsası şəxsiyyət yönümlü hazırlığa aiddir. İndi gəlin intellektual hazırlığa baxaq. Obrazlı təfəkkürün, təxəyyülün, yaradıcılığın, məntiqi təfəkkürün inkişafı. Baxın, obrazlı təfəkkür, təxəyyül, yaradıcılığın, məntiqi təfəkkürün inkişafı. Eyni zamanda idraki fəaliyyət vasitələrində müqayisə etmə, analiz, ümumiləşdirmə. Yəni, bunların hər biri idraki inkişaf sahəmizə aiddir. Ana dilinə və nitqin əsas formalarına dialoqdur, monoloqdur, hansı ki 2.2 standartımıza aiddir. Rabitəli nitq etiketlərindən istifadə edir, rabitəli danışır standartımıza. Digər spesifik uşaq fəaliyyəti növlərinin daxilində təlim elementlərinə quraşdırma, rəsm, yapma, müxtəlif oyunlara yiyələnmək. Burada intellektual hazırlıq deyəndə təkcə idraki da nəzərdə saxlamayın. Eyni zamanda da estetik, yaradıcı inkişaf sahəsi ilə idrak bu intellektual hazırlıqda bir yerdə verilib. Bunları unutmayın. Baxın, intellektual hazırlıqda idrak və estetik və yaradıcı bir yerdə verilib.
Yəni burada deyir ki, uşağın intellektual hazırlığı olmalıdır. İndi düzdür, biz inkişaf sahələrini ayrı-ayrılıqda keçəndə estetik və yaradıcı ayrı olur, idraki ayrı. Amma burada intellektual deyəndə nə qədər də olmasa uşağın idraki olmalıdır ki, o rəsmi çəkə bilsin. Hazırlıq olaraq intellektual hazırlıq olacaq. Amma inkişaf sahəsi olaraq estetik və yaradıcıdır, quraşdırma, rəsm, aplikasiya, musiqi. Amma intellektual hazırlıqda isə estetik və yaradıcı bunun daxilində gedir. Görürsünüzmü? Quraşdırma, rəsm, yapma, müxtəlif oyunlara yiyələnmək, prosesləri, obyektləri müqayisə etmək, ümumiləşdirmək, qruplaşdırmaq, əlamətlərinə görə ayırmaq, nəticə çıxarmaq. Həm idrak, həm də estetika burada bir yerdə verilib. Şəxsiyyət yönümlü isə elə bir başqa sosial emosional aiddir. Fiziki isə elə fiziki inkişafa aiddir. Sonra gələk müəllimlər burada. Baxın. Sosial hazırlıq nədir? Sosial hazırlıq isə artıq sosial, cəmiyyətlə əlaqəlidir. Baxaq, yüksək əxlaqi təsəvvürlərin, vətəndaşlıq hissi, vətəndaş kimi bir sən sosial hisslərin olmalıdır. Bir vətəndaş kimi vətənpərvərliyi olmalıdır səndə, humanistliyi olmalıdır, digər millətlərə hörmət olmalıdır. Təbii ki də bu da sosial emosional inkişaf sahəmizə aiddir. Sadəcə bunu şəxsiyyət yönümlülükdən fərqləndirən odur ki, cəmiyyətdən söhbət gedir, Azərbaycandan söhbət gedir, digər millətlərdən söhbət gedir. Sən onlara, sən ümumiyyətlə vətənpərvər olmalısan, humanist olmalısan, digər millətlərə hörmət etməyi bacarmalısan. Bu da sosial hazırlığımızdır. İndi gələk, məktəbəqədər təhsilin məzmunu nədir? Müəllimlər, baxın, məqsədi dedik, gələcək istiqamət, gələcək planlar, vəzifə dedik, etməli olduqları, sonu sısı ilə bitir. Amma məzmun deyəndə isə, indi sizə qeyd edəcəm. Baxın, məzmun deyəndə uşaqdan söhbət gedir. Uşaqda formalaşan müsbət keyfiyyətlərdən söhbət gedir. Yəni, cümlənin sonunda kim deyəcəsi deyəcək uşaq. Baxın indi. Cəmiyyətə sosial uyğunlaşma. Görürsünüzmü? Baxın, hamısı xırda-xırda verilib. Görürsünüz? Yəni, digərində nə idi? Baxın, gəlin vəzifəyə baxaq. Vəzifədə nədir müəllimlər? Görürsünüz, hər bir uşağın keyfiyyətli məktəbəqədər təhsilin təmin edilməsi. Kim edir bunu? Məktəbəqədər təhsil, müəllim. Yəni, edilməsi. Yəni, bu edilməlidir deməkdir də. Eyni zamanda uşaq şəxsiyyətinin formalaşdırılması. Mən deyə bilərəm uşaq. Yox, cümləm düz çıxmır axı. Amma gəlin bura. Burada nə deyir? Deyir cəmiyyətə sosial uyğunlaşma. Kim uyğunlaşmalıdır? Uşaq. Kollektiv daxilində birgə fəaliyyət və ünsiyyət mədəniyyəti. Kimdə olmalıdır bu ünsiyyət mədəniyyəti? Uşaqda. Bu şəkildə yadınızda saxlayın. Müstəqillik kimdə? Uşaqda. Məsuliyyətli və cavabdehlik kimdə? Yenə uşaqda. Özünə inam olmalıdır uşaqda. İradəli olmalıdır. Müşahidə etdiklərinə uşaq münasibət bildirməlidir. Baxın, müşahidə etdiklərinə münasibət bildirmək deyəndə elə kim? Uşaq. Uşaq bildirməlidir münasibəti. Bu vəzifə deyil axı, bu uşaqda formalaşan müsbət keyfiyyətlərdir. Burada bizim inkişaf sahələrimiz var. Baxın, qərar qəbul etməlidir, müstəqil öyrənməlidir. Təbiətə və insanlara həssas münasibət, özünün digərlərinin hüquqlarına hörmət etmək. Burada vəzifə yoxdur. Bu uşaqda formalaşan müsbət keyfiyyətlərdir. Məzmun deyəndə, yəni uşaq bu keyfiyyətlərə yiyələnməlidir. Başa düşdünüz? Uşaq bu keyfiyyətlərə yiyələnməlidir. Baxın, özünün digərlərinin hüquqlarına hörmət etmək, estetik dünya görüşü, nitq, təsvir və tərtibat bacarıqları, sağlamlığın qorunması istiqamətində gigiyenik tələblərə riayət etmək. Görürsünüzmü? Burada ancaq uşaqda formalaşan keyfiyyətlərdir. Burada bunun edilməsi, edilməlidir, bu vəzifədir deyə bir şey yoxdur. Deyir ki, məzmunda yəni hər bir uşaq bu bacarıqlara yiyələnməlidir. Onda sosial uyğunlaşma olmalıdır cəmiyyətə. Kollektiv daxilində birgə fəaliyyət bacarığı olmalıdır. Uşaqda ünsiyyət mədəniyyəti olmalıdır. Siz testdə görəndə deyin ki, məsələn, müstəqillik, məsuliyyətlik, cavabdehlik məqsəddir, məzmunda yoxsa vəzifə. Deyəcəksiniz ki, kimdə olmalıdır o müstəqillik uşaqda, məsuliyyətlik kimdə olmalıdır uşaqda, cavabdehlik kimdə uşaqda və yaxud da ki, təbiəti insanlara həssas münasibət, özünün digərlərinin hüquqlarına hörmət etmək məqsəddir, məzmunda yoxsa vəzifə baxacaqsınız. Təbiətə və insanlara həssas münasibət. Kim göstərməlidir bu həssas münasibəti? Uşaq. Özünün və digərlərinin hüquqlarına hörmət etmək. Kim hörmət etməlidir? Uşaq. Hamısında siz başda uşağı qoysaz cavabı rahat tapacaqsınız. Vəzifədə isə artıq müəllimin qarşısına qoyulan bir tələbdir. Yəni sənin vəzifəndir deyir. Məktəbəqədər təhsilin vəzifəsi ayrıdır. Məqsəd isə 3 dənə məqsədi var. Gələcək planları, gələcək istiqaməti, cəmiyyətin istəkləri nəzərə alınır. Amma burada sırf məzmun deyəndə uşaq deyir, məzmunda bunlara yiyələnməlidir. Baxaq, cəmiyyətə sosial uyğunlaşma. Kim? Uşaq uyğunlaşmalıdır. Sosial emosional inkişaf sahəmizdir. Kollektiv daxilində birgə fəaliyyət. Kim fəaliyyət göstərməlidir? Uşaq.
Bu da bizim sosial-emosional inkişaf sahəmizə aiddir. Ünsiyyət mədəniyyəti olmalıdır. Kimdə? Uşaqda. Bu da sosial-emosionala aiddir. Müstəqil olmalıdır, məsuliyyətli olmalıdır, cavabdehlik, özünə inam, iradəlilik olmalıdır. Bu sosial-emosionala aiddir. Çünki uşağın sosiallığı baxımından, emosionallığı baxımından uşağın inkişafından söhbət gedir. Sonra müşahidə etdiklərinə münasibət bildirməlidir, qərar qəbul etməlidir, müstəqil öyrənməlidir. Bu da bizim idraki inkişaf sahəmizə aiddir. Çünki uşaq münasibət bildirməlidir ətrafdakılara, qərar qəbul etməyə bacarmalıdır, təfəkkür də müstəqil öyrənməlidir. Sonra təbiətə və insanlara həssas münasibət olmalıdır. Özünün və digərlərinin uşaq hüquqlarına hörmət etməlidir. Bu da sosial-emosional inkişaf sahəmizə aiddir. Estetik dünya görüşü, estetik inkişaf sahəmizə aiddir. Nitq, təsvir, tərtibat bacarıqları. Təsvir, tərtibat bacarığı eyni zamanda da estetik və yaradıcı inkişaf sahəmizə aiddir. Amma nitq isə idrakin inkişafına aiddir. Sağlamlığın qorunması istiqamətində gigiyenik tələblərə riayət etmək, gigiyena qaydaları fiziki inkişafımızın 1.2 standartında yer alır. Görürsünüzmü? Hamısında inkişaf sahələrimizdir. Yəni bunlar deyir uşaqda olmalıdır, bu mədəniyyətlər uşaqda olmalıdır. Amma yenə də qarışdırırsınızsa, baxın, yenə də qarışdırırsınızsa, baxın cümlədə görəcəksiniz ki, əlavə olaraq görürsünüzmü? Cəmiyyətə sosial uyğunlaşma, kollektiv və yaxınlıqla birgə fəaliyyət, ünsiyyət mədəniyyəti. Görürsünüz? İ ilə bitir sonu burada da. Müstəqillik, məsuliyyət, cavabdehlik, özünə inam və iradəlilik. Axırı K ilə bitir daha çox. Görürsünüzmü? Ya i ilə bitir, ya K ilə bitir. Mak, mək ilə bitir. Unutmayın. Görürsünüzmü? Müşahidə etdiklərinə münasibət bildirmək, qərar qəbul etmək, müstəqil öyrənmək. Kimə öyrənməlidir uşaq? Təbiətə, insanlara həssas münasibət, özünün yoldaşlarının hüquqlarına hörmət etmək. Estetik dünya görüşü, nitq, təsvir, tərtibat bacarıqları r ilə bitir. R, bir. Yəni i ilə bitirsə, s yoxdur. Görürsünüzmü orada? S yalnız vəzifədədir. Yalnız vəzifədədir s. Ancaq s-dir onun sonu. Amma burada maq, məklə də yadınızda saxlaya bilərsiniz. I ilə də sonuna i ilə bu şəkildə də açar söz kimi yadınızda saxlayın. Və uşaqdan söhbət gedir. Burada heç nə müəllimdən söhbət getmir. Deyir, uşaq bu bacarıqları yiyələnməlidir. Siz cümlədə bunu rahat tapacaqsınız. İndi də gəlin müəllimlər didaktik prinsiplərimizi sizə xırda-xırda izah edin və bütün açar sözləri sizə yazmışam. Mütləq ki, sizə didaktik prinsipi soruşanda bu cümlələri salacaqlar. Mütləq. Bütün açar sözləri baxın, xırdalığına qədər yazmışam. İndi özünüzdə görəcəksiniz. Yəni, desək ki, sizə didaktik prinsiplər məktəbə qədər təhsilin məqsədinə aiddir, məzmununa aiddir, yoxsa vəzifəsinə deyəcəksiniz məzmununa. Çünki hər bir uşaq didaktik prinsiplərə yiyələnməlidir. Uşağa aiddir didaktik prinsip. Unutmayın. Yəni, uşaqda mən keyfiyyətləri formalaşdırmağım üçün bu didaktik prinsiplərə əməl etməliyəm. Yəni, uşağın qarşısına qoyulan bir tələbdir də didaktik prinsiplər. Baxaq, nəticə yönümlülük. Deyir ki, təhsilin məzmununun əvvəlcədən müəyyən olunmuş nəticələr əsasına müəyyən olunması. Yəni, burada müəllim deyir, məqsədini, təlimini elə qurmalıdır ki, sonda nəticə almalıdır. Necə ki, biz bir iş görəndə, məsələn, səhərdən axşama bir plan qururuq. Eyni zamanda elə qoyaq qırağa məktəbi, bağçanı, deyək evdən. Evdə bir səhər duranda, planımızı quranda, məsələn, birinci mən tutaq ki, səhər yeməyinin qablarını yuyacam, sonra evləri təmizləyəcəm, sonra pərdələri yuyacam, sonra evi təmizləyəcəm, sonra düşüb həyəti təmizləyəcəm, sonra da isə tutaq ki, keks bişirəcəm. Belə bir plan qurursunuz elə. Amma siz onu durub plansız, oradan tutaq ki, plan qurmamısınız. Elə birbaşa durmusunuz ayağa, evi oradan təmizləyirsiniz, o işi orada yarım çıxırsınız, düşürsünüz həyəti orada yarım çıxıb çıxırsınız ora, o işin arasında keks bişirirsiniz. Nə olur işiniz? Plansız. Axşam nə olur? Görürsünüz ki, hər bir işiniz yarım çıxıb. Heç bir siz fəaliyyətə yiyələnməmisiniz. Yəni, sadə dildə desək də bacardığım qədər sadə dildə izah edirəm. Ümumi olaraq nə oldu? Mənim heç bir işim düz olmadı. Sonda mən bir nəticəyə gəlmədim. Sonda mən bütün işlərimi həll edə bilmədim. Amma bir plan quranda, planlı şəkildə hərəkət edəndə təbii ki də biz sonda bir nəticəyə gəlirik. Məsələn, mən sabah məşğələ keçəcəm. Məşğələ üçün nə mənim resursum yoxdur. Nə mənim vəsaitim yoxdur, nə mən iş üsulumu belə deyim də, fikrimdə tuta bilməmişəm, onun üçün nəsə hazırlamamışam. Getmişəm bağçaya, elə birbaşa keçid edirəm məşğələyə. Mən məşğələyə keçid edəndə nə olur? Otururam, iş üsulunu fikirləşirəm, iş formasını həmin anda qərar verirəm. Eyni zamanda resurs olsun, əlimdə bir vəsaitim yoxdur, uşaqlar düzəməlli öyrənmirlər dərsi. Və həm mənim dəqiqəmdən gedir. Məsələn, böyük qrupda dəqiqə 25 dəqiqədir, elə deyil. 25 dəqiqədirsə mən bu 25 dəqiqəyə məşğələni yekunlaşdırmalıyam. Amma mən
vaxt itkisinə yol verirəm də. Buradan deyirəm ki, iş usulu bunu edim, iş forması bu olsun, resursları həmin anda təşkil edim. Hər şeyi həmin anda saxlayanda mənim vaxtım tez bitir. Mənim dərsimin sonunda da uşaq heç nə öyrənmir. Çünki niyə? Mən əvvəlcədən mənim planım olsaydı, mən rahat-rahat ardıcıl onları uşaqlara öyrədə bilərdim. İş formam, iş usulum əvvəlcədən əlimdə onları hazır seçsəydim, o dərsin sonunda da uşaqlar nəsə öyrənəcəkdilər. Amma hər şeyi mən qarma quruşuq etsəm, təbii ki də sonda nəticə ola bilməz. Nəticə yönümlülük budur. Məsələn, ilin sonu biz bilirik ki, ümumi təlim nəticələrində ilin sonunda uşaq məsəl üçün 4-5 yaş qrupunda 5 dairəsinə yiyələnməlidir. Elə deyilmi? Əgər mən ilin əvvəlindən etibarən uşağa 3-ü, 4-ü, az-az 5-i öyrətməsəm, ilin sonunda uşaq nəticə əldə edə bilməz. Nəticə əldə etməsi üçün mənim ilin əvvəlindən mənim planım olmalıdır. Mən az-az uşağa dərindən öyrətməliyəm. Burada varisliklə qarışdırmayın. Yəni, ümumi olaraq nə dedim indi mən? Dedim ki, bir nəticəyə siz gəlmək istəyirsinizsə, əvvəlcədən sizin planınız olmalıdır. Cümlədə plan görsəz, eyni zamanda məqsəd görsəz, təlim nəticəsi görsəz, ümumi təlim nəticəsi görsəz, əvvəlcədən sözü görsəz, bilin ki, söhbət nəticə yönümlülük didaktik prinsipindən gedir. Yəni, mən hər şeyi əvvəlcədən müəyyənləşdirməliyim ki, o nəticəyə gəlib, uşaq o nəticəyə gəlsin, çatsın. İndi də baxaq, atar sözlər nədir? Təhsilin məzmununun əvvəlcədən müəyyən edilməsi. Nəsə mən bir məzmunu əvvəlcədən müəyyən edirəmsə, nəticə yönümlülükdür. Yaş səviyyəsinin sonunda nəticə əldə etmək, yenə də nəticə. Ümumiyyətlə, nəticə yönümlülük didaktik prinsipini siz ancaq cümlədə necə tapa bilərsiniz? Orada əvvəlcədən sözü görsəz, orada plan sözü görsəz, orada məqsəd sözü görsəz, orada yəni nəticəli olmaq sözü görsəz, produktivlik sözü görsəz, bilin ki, o nəticə yönümlülükdür. Çünki sonda nəticə əldə etmək üçün mən planımı əvvəlcədən qururam. Əvvəlcədən sözü açar sözlərimizdən biridir. Baxın, yaş səviyyəsinin sonunda nəticə əldə etmək. Bayaq dediyim elə situasiya. İlin sonunda mən nəticə əldə etmək üçün əvvəlcədən planımı qururam ki, ilin sonunda bir nəticəyə çatım. Mən birdən-birə 5 dairəsini uşağa öyrədə bilmərəm axı. Mənim planım olmalıdır əvvəlcədən. Sonra dərsin məqsədini əvvəlcədən müəyyən etmək. Siz dərs keçirsiniz. Bilirsiniz də, cari plan yazanda, yəni cari nədir? Həftəlik planınızı yazanda sizin məqsədiniz olur. Hər dərs sonrası sizin məqsədiniz olur. 3 dənə, maksimum 4 dənə olur da məqsəd. Müəllim fəaliyyəti olmurdu. Eyni zamanda uşaq fəaliyyəti olurdu, təyin edici sözlərdən istifadə olunmurdu, qismən biraz bu kimi sözlərdən istifadə olunmurdu və indiki zamanda olurdu. Siz əgər dərsin məqsədini əvvəlcədən müəyyən etmək varsa, təbii ki də buradan biz nəticəyə gələcəyik deməkdir və sadə orta mürəkkəb olmalıdır. Bundan öncəki dərslərimdə izah etmişəm. Kanala abunə olun. Mənim çox videolarım var, dəstək xarakterli. Hər birini izləyə bilərsiniz. Dərsin planını, icmalını əvvəlcədən hazırlamaq var. Mən planını, icmalını əvvəlcədən yazıramsa, mənim dərsimdə ardıcıllıq əlimdə olur. Necə ki, bir siyahı yazırsınız bir mağazaya gedəndə ki, məsələn, məsəl üçün alacam pomidor, xiyar, tutaq ki, kartoşka, alacam nə bilim, qənd, pesok. Bunları yazırsınız elə. Getdiniz mağazaya, əlinizdə kağızınız yoxdur. Nə edirsiniz? Bir-ikisini alırsınız, gəlirsiniz evə, görürsünüz ki, bəzi şeyləri almamışsınız. Burada da elədir. Siz icmalı yazırsınız, gedirsiniz müəssisəyə. İcmalı yazanda siz ardıcıllığı bilirsiniz. Bilirsiniz ki, məsələn, əvvəlcədən planınızı qurmusunuz da, motivasiyada bunu deyəcəm, dərk etmədə bunu, aktuallaşdırmada, məsələn, bu, dərk etmədə, tətbiq etmədə. Yəni, bunların ardıcıllığını siz bilirsiniz, hansından istifadə edirsinizsə. Eyni zamanda resursunuz, iş üsulunuz, iş formanız əlinizdə olur. Yəni, bunların hər biri təbii ki də nəticə əldə etmək üçün qurulan proseslərdir. Nəticə yönümlülük didaktik prinsipi budur. Produktiv nəticə almaq, yəni sonda nəticə almaq deməkdir. Produktivlik nəticəli olmaq deməkdir. Sonda mən nəticə alıramsa, demək ki, produktiv bir müəlliməyəm, nəticəli bir müəlliməyəm, konstruktiv bir müəlliməyəm. Müəllimin peşə bacarıqlarından, peşə qabiliyyətlərindən, konstruktiv, planlı, əvvəlcədən müəyyən edən müəllim. Sonra gələk müəllimlər, bir sözlə əvvəlcədən plan sözünü cümlədə yadınızda saxlayırsınız. Gələk uşaq yönümlülük didaktik prinsipinə. Adı üstündə uşaq yönümlülük. Əvvəllər müəllim yönümlülükdür, indi uşaq yönümlülükdür. Əvvəlki dövr müəllim yönümlülüyü. Necə? Müəllimin sözü ön planda olurdu. Uşaq çox danışmırdı. Müəllim ağ deyirdisə ağdır, qara deyirdisə qaradır. O dövr avtoritar üslub adlanır. Müəllim yönümlülük yanaşma avtoritar üslubdaydı. İndiki isə demokratik üslubdur. Uşaq yönümlülük bərabərdir, demokratik yazın. Müəllim yönümlülük bərabərdir, yazın. Dediyim kimi avtoritar. Belə. Sonra sizə deyim mən uşaq yönümlülüyün tərifini. Təlim-tərbiyə prosesinin bilavasitə uşağın meyl və marağının, təhsil tələbatının ödənilməsinə, istedad potensialının reallaşdırılmasına və inkişafına yönəldilməsidir. Yəni, təlim-tərbiyəni mən uşağın meyl marağına uyğun qurmalıyam. Məsələn, onun nəyə ehtiyacı varsa mən onu həll eləməliyəm.
İstedad potensialını reallaşdırmalıyam ki, bu uşaq nəyi bilir, nəyi bilmir və inkişafına yönəldilməliyəm. İndi baxaq, bir var dediyim kimi uşaq önümlülüyü var, məktəblərdə şagird önümlülüyü. Bizdə uşaq önümlülüyü gedir. Çünki biz məktəbə qədər yaşlı uşaqlarla məşğul oluruq. Amma yenə də dediyim kimi, müəllim önümlüdürsə, o adlanır avtoritar üslub, yəni avtoritar, amma bizdə isə demokratikdir. Baxın, açar sözlər, uşaqlara seçim şansı vermək. Mən məsələn oyun oynayıram. Tutaq ki, Səma deyir ki, mən qara aycıqı yox, ağ aycıqı istəyirəm. Mən yox, sənə olmaz. Elə mən hansını deyirəmsə götür bunu. Desəm, mən pozuram uşaq önümlülüyü didaktik prinsipini. Çünki uşağa seçim şansı vermədim. Uşağın maraqlarını nəzərə almadım. Seçim şansı vermək. Uşaq istədiyini seçirsə, mən uşaq önümlü yanaşmanı həyata keçirdirəm. Mən fəal təlimi təşkil edirəm. Uşaq məndən rahat danışa bilir. Uşaq məndən çəkinmir. Uşaq istədiyi oyuncağı mənə deyir, istədiyini alır. Yəni çəkinmir də, qorxu olmur o mühitdə. Başa düşürsünüz? Yəni fərq budur. Uşaqların maraqlarını nəzərə almaq. Baxın, maraq deyəndə ola bilər ki, bu gün mən uşaqlara keçirəm güllər mövzusu ilə, gül, çiçək haqqında danışıram. Uşaq deyirlər ki, müəllimə, olar ki, bugün biz aşağıda keçək dərsi, güllərə də baxaq, onları görək. Mən də deyirəm ki, yox, oturun burada, elə mən nə danışacağam onu dinləyin. Elə şəkillərdə göstərirəm. Neynədim? Uşağın marağını nəzərə almadım. Uşaq onu istədi, mən onu yerinə yetirmədim. Uşağa diferensial yanaşmadım. Görürsünüzmü? Yəni bu aid olur uşaq yönümlülüyü prinsipinə. Və yaxud da deyirəm ki, uşaqlar gəlin yaylıq atda oyun oynayaq. Uşaqlardan bir ikisi gəlir müəllimə, ortada qaldı da oynayaq da. Deyirəm yox, bu gün ancaq biz yaylıq atda oynayacağıq. Neynədim? Marağını nəzərə almadım. Amma mən fərqli formada deyə bilərəm. Birinci oyunumuz yaylıq atda olsun, sonra da ortada qaldı oynayarıq. Burada artıq mən marağı nəzərə aldım. Marağı nəzərə alır. Bunları edirəmsə, uşaq yönümlülüyə əməl edirəm. Etmirəmsə, uşaq yönümlülüyü pozuram deməkdir. Başqasına aid deyil, başa düşürsünüz? Yəni orada şəxsiyyət yönümlülüyü aid deyil, digərinə aid deyil. Sadəcə elə uşaq yönümlülüyü aiddir birbaşa olaraq. Yəni edirəmsə, həmin prinsipi reallaşdırıram, etmirəmsə həmin prinsipi pozuram. Gedib yəni şəxsiyyət yönümlülüyə bunun dəxlisi yoxdur. Bu elə uşaq yönümlülüyüdür. Ya pozuram, ya reallaşdırıram. Fərq budur. Yəni düşünməyin ki, pozanda gedib şəxsiyyət yönümlülüyü götürüm. Xeyr, yenə də uşaq yönümlülüyü götürəcəksiniz. Sadəcə pozanda deyəcəksiniz uşaq yönümlülüyü pozulur. Mən onu reallaşdıranda deyəcəksiniz uşaq yönümlülüyə riayət edir. Bu şəkildə. Sonra müxtəlifliyi nəzərə almaq. Müəllimlər, qrupunuzda uşaqlardan hərəsi fərqli formada olur da. Biri zəif xarakterli, biri güclü, biri orta səviyyədə. Neynirəm? Mən məsələn 2 dənə uşaq var mənim qrupumda. Sabahda tədbir var. Novruz bayramına aid bir tədbirdir məsələn. 2-3 gün bundan qabaq məsələn uşaqlara mən şeir verirəm. Mən bilirəm ki, tutaq ki, Səmaya bu şeiri öyrənə bilməyəcək. Əminəm bundan. Çünki o uşaq həm kəkəliyir, məsəl üçün, həm də həyəcanlanır. Yaddaşı da zəifdir. Mən ona da eyni şeiri verirəm. O tipdə digər mənim sürətli uşağıma da eyni şeiri verirəm. Neynirəm mən burada? Mən müxtəlifliyi nəzərə almıram. Mən uşaq yönümlülüyü prinsipini pozuram. Çünki o uşaq onu öyrənə bilməyəcək axı. O uşağın sən potensialına uyğun vermirsən axı. O uşağın sən müxtəlifliyini nəzərə almırsan axı. O uşaq yaddaşı zəif bir uşaqdır. Ona görə də mən ona biraz yüngül şeir verməliyəm. Məsələn, ona kiçik 4 misralıq verirəmsə, digərinə 5-6 verə bilərəm. Yəni bu şəkildə ki, yəni bir-birinin potensialına uyğun. Potensial nədir? Onun bilik bacarığı, onun bacara bildikləridir. O nəyi bacara bilirsə, mən ona uyğun verməliyəm. Onu yükləməməliyəm. Onun müxtəlifliyini nəzərə almalıyam ki, o bunu yəni edə bilməyəcəkdir. Həm də uşaq həvəsdən düşəcək sabah. Sonra müxtəliflik budur. Müxtəliflikdə mən diferensial fərdi yanaşmalıyam. Eyni zamanda fərdi yanaşma metodundan da istifadə etməliyəm. Məsələn, bunu da deyib, bu nümunəni də deyib, sizə qrupda tutaq ki, uşaqları qruplara bölmüsünüz. Qrupunuzda da bir uşaq var ki, xoşu gəlmir də cəmiyyət arasında olmaqdan, utanır, çəkinir, sıxılır. Neynirəm? Gəl bura, sən də uşaqlarla bir yerdə otur. Onu məcbur gətirib mən orada otustursam, mən burada müxtəlifliyi nəzərə almıram. Mən burada uşaq yönümlülüyü didaktik prinsipini pozuram. Uşağı bir növ təhrik edirəm və məcbur edirəm. Bu olmaz. Bu səhvdir. Burada mən müxtəlifliyi nəzərə almalıyam ki, o uşaq fərdi işləməyi sevir. Mən o uşağı məcbur edə bilmərəm. Zamanla adaptasiya ola bilər, amma mən onu məcbur edə bilmərəm. Müxtəlifliyi nəzərə almaq odur. Hər bir uşaq müxtəlifdir, hər bir uşağın istəkləri müxtəlifdir, hər bir uşağın bacara bildikləri müxtəlifdir. Məsələn, qrupumda elə uşaq var ki, zəifdir, elə uşaq var ki, güclüdür, fiziki mədəniyyət məşğələsidir. Müxtəlif hərəkətlər verirəm uşaqlara. Məsələn, fiziki mədəniyyət məşğələsində. Bir uşaq bunu bilirəm ki, bacaracaq, digər uşaq bacara bilmir. Elə bacara bilməyənə də deyirəm ki, sən də bu hərəkəti elə. Olmaz axı. Onun öz inkişaf səviyyəsinə uyğun mən o tapşırığı verməliyəm. Müxtəlifliyi nəzərə almaq budur. Diaqnostik qiymətləndirmə etmək. Diaqnostik qiymətləndirmə ilkin qiymətləndirmədir. Nədir diaqnostik qiymətləndirmə? Məsələn, uşaq bağçaya təzə gəlir. Mən o uşağı tanımıram.
bilmirəm kimdir. Nə bilir, nə bilmir. Əgər mən birbaşa uşaq bağçaya gəlsəm, mən ondan heç nə soruşmadan, onun ümumiyyətlə potensialını müəyyənləşdirmədən gedib otuzursam, məşğələmdə də bir dəyişiklik etməsəm, uşaq önümlülüyü pozuram. Amma belə deyim də, belə bir nümunə də sizə deyim. Məsələn, uşaq bağçaya gəlir, mən onun haqqında məlumat toplayıram. Məsələn, deyim, yaşadığın yer, ailən, nəyi bilirsən, 5-ə qədər say, böyük qrupdursa, 3-ə qədər say, 1-2 dənə dövlət haqqında, Azərbaycançılıq haqqında suallar verirəm. Uşaq suallarımı qane eləyirsə, qane eləmirsə, ümumiyyətlə mən bilirəm ki, bu uşağın səviyyəsi nədir? Bu uşaq nəyi bilir? Necə ki, hal-hazırda mənim təlimlərimə qoşulan müəllimlərim var. Mən onları o gün gördüyünüzdə ilk dəfə diaqnostik qiymətləndirmədən keçirdim ay qrupuma. Neynədim? Onları diaqnostik qiymətləndirmədən keçirdim. Qrupumun bazasını yoxlayıram. Görüm qrupum hansı dərəcədədir? Zəifdir, ortadır, yaxşıdır. Yəni ümumi olaraq müəllimlərimə baxdım da. Bu diaqnoz qoymaq deməkdir. Yəni mən diaqnoz qoyuram ki, bu müəllim bunu bilir. İlkin diaqnoz qoyuram. Diaqnostik qiymətləndirmə ilkin qiymətləndirmədə niyə uşaq yönümlülüyü aiddir? Niyə qiymətləndirmə olaraq inkişaf yönümlülüyü deyil? İndi onu da izah edəcəm sizə. Çünki mən diaqnostik qiymətləndirmə edəndə müəllimlər onun potensialını müəyyənləşdirirəm. Potensial nədir? Onun biliyini, bacarığını müəyyənləşdirirəm ki, bu uşaq bunu bilir, bunu bilmir. Ona uyğun da mən metodlardan istifadə edirəm. Ona uyğun da uşağa uyğun planımı dəyişirəm. Əgər cümlədə desək ki, tərbiyəçi müəllim uşağı diaqnostik qiymətləndirmədən keçirdir, amma planını dəyişmir. Planında dəyişikliklər etmir, dərsində dəyişikliklər etmir. Bu zaman inkişaf yönümlülüyü pozulur. Düzdür, diaqnostik qiymətləndirmə uşaq yönümlülüyüdür. Amma ikinci əsas bizdən istənilən cümləyə baxın, deyir ki, planını dəyişmir. Planını dəyişmirsə uşağı inkişaf etdirmir deməkdir. Elə uşaq gəldiyi necə bilikdirsə, yəni gələrkən hansı bilikdə edirsə, elə o bilikdə də qalacaq. O uşaq inkişaf etməyəcək. Burada artıq pozulur. Dediyimiz kimi inkişaf yönümlülüyü. Uşaq inkişaf etmir. Yeni metodlardan. Amma mən diaqnostik qiymətləndirməni reallaşdırıb planımda dəyişiklik edirəmsə, təbii ki də bu uşaq yönümlülüyə aiddir. Yəni diaqnostik qiymətləndirmə ilkin qiymətləndirmədir. Uşağa diaqnoz qoyuruq, onun bilik bacarığını müəyyənləşdiririk ki, bu bunu bilir və buna uyğun da mən bu metodlardan istifadə edərək mən onu inkişaf etdirirəm. Sonra uşaqlara yaradıcı tapşırıqlar vermək. Yaradıcı tapşırıqlar niyə uşaq yönümlülüyüdür, niyə şəxsiyyət yönümlülüyüdür? Çünki yaradıcı biraz istəyə uyğun olur da. Məsələn, kardonlar gətirib tökürəm uşağın qabağına. Uşaq o kardondan istədiyini düzəldə bilir. Yaradıcıdır. İstədiyini yaradır. Və yaxud da yumurta qabıqlarından istədiyini düzəldir və ya mərciməkdən və yaxud da ki, nəsə bir quraşdırma fəaliyyətində yaradıcı tapşırıqlar verirəmsə uşaq yönümlülüyüdür. Sonra uşaqların əyani vasitələrlə dərs keçmək. Əyanilik uşaq yönümlülüyə aiddir. Niyə? Çünki bir dərsi biz əyani formada keçəndə uşaqlara maraqlı gəlir, uşaq rahat öyrənir. Tələb yönümlülüyü deyil. Çünki mən demirəm orada. Demirəm ki, tutaq ki, İKT ilə dərs keçir, kompüterlə dərs keçir, elektron lövhə ilə dərs keçir. Mən sadəcə əyaniliyi deyirəm. Dövrə uyğun bir əşyanı demədim ki, dövrə aid bir nəsə bir avadanlıq demədim ki, mən sadəcə əşya deyirəm. Amma dövrə uyğun bir avadanlıq olsa, bəli, onda tələb yönümlülüyüdür. Çünki 21-ci əsrin tələbi bu dövrdə biz hansı vəsaitlərlə dərs keçməliyiksə, 21-ci əsrdə bunu tələb eləyir bizdən. Tələb yönümlülük. Tələb edir bizdən dövr bunu, o deməkdir. Uşaq yönümlülüyü də isə əyani vasitələrlə, məsələn, nağıl danışırsınız, uşaqlara Qırmızı Papağın nağılını, onu illüstrasiyalarla, şəkildə də illüstrasiya, əyani vəsait, məsələn, var müəllimlər. Mən maket düzəldirəm, Qırmızı Papağın maketini düzəldirəm kardondan və yaxud da ki, qoğal düzəldirəm. Bunlar maketlərdir. Əlimdə bu düzəltdiyim və ya aldığım maketdir bu. Amma illüstrasiya nədir? Şəkildir. Yəni, əyani vəsaitlərlə illüstrasiyaların fərqi budur. İllüstrasiya şəkildir, video kaydlardır, göstərirəm mən bunlarla uşaq vizual olaraq baxır buna. Bu aid oldu uşaq yönümlülüyə. Əgər mən bunlarla dərs keçirəmsə, yəni illüstrasiyalarla dərs keçirəmsə, təbii ki də bu uşaq yönümlülüyə aiddir. Amma İKT-dən söhbət getsə, video kaydlardan söhbət getsə, təbii ki də söhbət gedir video slaydlardan tələb yönümlülüyə. Yəni şəkillər aid oldu uşaq yönümlülüyə. Eyni zamanda əyani vasitələr aid oldu uşaq yönümlülüyə. Uşağın marağını çəkir. Mən nağılı bir var, birbaşa üzdən oxuyum. Bir də var, mən onu şəkillərlə göstərəm. Uşaqların əlbəttə ki, diqqətini çəkəcək. Sonra potensialı nəzərə almaq. Potensialı nəzərə almaq nə dedim? Bayaq uşağın nəyi bacarıb bacarmadığını mən nəzərimdə saxlayım ki, bunu bacarıb, bunu bacarmıram. Potensial odda, yəni bilib nəyi bacarıb bacarmadığını nəzərə almaq. Nəzərə almaq bəli uşaq yönümlülüyüdür. Potensialı inkişaf etdirmək. Potensialını mən inkişaf etdirirəm, bilik bacarığını artırıram. Potensialına uyğun tapşırıqlar verirəm. Ona uyğun bayaq dedim, tapşırıqlar vermək. Bir tapşırıq verirəm, bir nəsə bir şeir verirəm, ona uyğun verməliyəm mən.
İş üsulunu, iş formasını nəzərə almaq. Məsələn, elə uşaqlar var ki, müzakirədən daha çox xoşları gəlir. Eləsi də var ki, iş üsullarımız, iş formalarımız. İndi məlumatı olmayan müəllimlər daxil olsun YouTube kanalıma baxsınlar. Orada əhatəli izahlar var mövzular haqqında. Tap-tapmaca daha çox diqqətlərini çəkirsə, tap-tapmacadan istifadə edirəm və ya suallardırsa sual, nağıl etmədisən, tutaq ki, nağıl etməni təbii ki, bəzi təfəkkür məşğələsində verirəm. Eyni zamanda, yəni nəyi istəyirlərsə mən onu həyata keçirdirəm də. Həm də bu mənim hüququmdur bir müəllim olaraq. Mənim hüquqlarım da yer alır. Hüquq vəzifələrdə müəllimin hüquqlarındadır bu. Əlavə olaraq da bunu deyim sizə. Orada qeyd olunub iş forması. Məsələn, iş formasında mən uşaqlara görə nəzərə almalıyam da. Uşaq istəyir ki, tutaq ki, cüt-cüt otursun. Mən deyirəm, yox, fərdi oturun və yaxud da qruplarla gəlin oturun. Uşaqları nəzərə almıramsa, budur. Bir də var, diferensial və fərdi yanaşmaq. Nədir diferensiallıq və fərdilik? Diferensial deyəndə müəllimlər hamının fikrini nəzərə alıram mən. Fərdi deyəndə isə bir uşağın fikrini nəzərə alıram. Başa düşürsünüz? Fərdi deyəndə tək bir insana mən fikrini nəzərə alıram. Diferensial deyəndə bütün uşaqlara. Məsələn, qrupumda bütün uşaqlar deyir ki, müəllim, mən bu gün həyətə düşək, deyirəm, gəlin düşək. Amma qrupumda uşaqlardan məsələn tapşırıq verirəm, rəsm. Uşaqlardan biri deyir ki, mən rəsm çəkmək istəmirəm. Mən nə ilənsə oyuncaqla oynamaq istəyirəm. Mən artıq o uşağın nəzərə alıramsa fərdi yanaşıram da. Çünki digər uşaqlar hamısı bir yerdə diferensial yanaşmadır. Onların hamının fikrini nəzərə almaq. Tək bir uşağın fikrini nəzərə almaq fərdi yanaşmadır. Unutmayın. Bir də var vako bacarığı. Vako bacarığı da uşaq yönümlülüyə aiddir. Nədir vako bacarığı? Onu da izah edim sizlər üçün. Vako deyəndə V burada vizualdır. Vizual nədir? Yəni uşaq görür. Uşaq artıq burada belə deyim də, mən vako bacarığı V vizualdır, A audialdır, K kinestetikdir, O oxuyub yazaraqdır. Yəni mənim qrupumda elə uşaq var ki, o nəyisə görməsə, vizual şəkildə, vizual görmək deməkdir. Nəyisə görməsə öyrənə bilməz. Elə uşaqları qoyuruq bir qırağa, elə siz müəllimlər. Elə müəllimə var ki, mənə deyir ki, müəllimə, mənə mütləq video kaydını atında, mən iş görə-görə o video kayda qulaq asıb dərsi elə orada da öyrənirəm. Elə müəllimə də var ki, müəllim, onu mənə əyani göstərində o nə olan şeydir. Bir dənə onu mənə PDF-ini atın və ya o deyir ki, əyani göstər də, yəni məsələn demirsən deyir, tutaq ki, quraşdırma. Quraşdırma nədir? Bir dənə mənə əyani göstər də. Və yaxud K kinestetik. Kinestetik təcrübə deməkdir. O oxuyub yazaraq deməkdir. Elə müəllimə var ki, kinestetik, məsələn, onu praktikada tətbiq etməsə onu öyrənə bilməz. Necə ki, məsələn, illik cari plan keçirəm müəllimlərə. MİQ müəllimləri bunu bilmir. Amma gələcəkdə onu MİQ müəllimləri tətbiq eləsələr, yazsalar və ya o məşğələni mənə yazılı göndərsələr, bu artıq tətbiq etmə deməkdir. Toxunmaq deməkdir. Kinestetika deməkdir. Kinestetika adətən nədir? Hərəkət deməkdir. Məsələn, laboratoriyalar. Nəyisə hazırlamaq, düzəltmək bizim tətbiq etmə mərhələmiz. Üçüncü mərhələmiz tətbiq etmədir də. Bu artıq K kinestetikdir. O oxuyub yazaraq oxuyuram və qeydlərimi götürürəm. Müəllimələr olur, müəllimə mən PDF-ni oxumasam video kaydından öyrənən deyiləm. Mən geri orada qeydlərimi aparım. Baxın, bu da oxuyub yazaraq qeyd aparmadır. Necə belə bir şey deyim, belə bir nümunə də gətirim. İndi ola bilər ki, başa düşməyən müəllimlər var aranızda. Bir dəqiqə. Tutaq ki, bir yemək resepti var. Yemək reseptidir. Deyirlər ki, bu yemək reseptini hazırla və ya şirniyyatdır, tortdur. İndi ardıcıllıq. Məsələn, həmin şəxs deyir ki, mən bunu öyrənə bilmərəm. Yəni, gərək mən bunu görüm. Açır videonu YouTube'dan, videoya baxır. Eləsi də var ki, elə orada qeydlərlə, o videoya baxmır, elə oradan ardıcıllığı edir, hazırlaya bilir. Eləsi də var ki, deyir, yox, mən onu vizual görməliyəm, mən onu canlı görməliyəm, görüm neçə dənə yumurtanı necə qatdı, necə qarışdırdı. Bu artıq nədir? Burada vizual görməkdir. Artıq A audial. Eləsi var ki, elə qoşur orada səsi gedir, işini görür, boş səslə öyrənir. Ki, ardıcıllıq budur, heç görüntüyə baxmır. Eləsi də var ki, K. Deyir ki, yox, mütləqdir. Mən ona toxunum, kimsə mənə yanımda dursun, mən onu edeyim, özüm praktikamı alım, özüm toxunmasam, özüm onu əlimlə bişirməsəm, ilk dəfə sınaqdan keçirtməsəm, mən onu öyrənə bilmərəm. Eləsi də var ki, elə birbaşa telefondakı qeydlərlə onu yadında saxlayır. Yəni, budur. Vizual görürəm, audial onu sadəcə eşitsəm öyrənə bilərəm. K kinestetik ona toxunmalıyam. O oxuyub yazaraq da qeydlərimi aparmaq. Təbii ki də qeydləri oxuyub yazaraq bağçaya aid deyil, amma ümumi uşaq yönümlülüyə aiddir. Məktəb uşaqlarına da aiddir də həm də bu. Bu şəkildə müəllimlər ümid edirəm ki, başa düşmüsünüz. Sonra gəlin keçək şəxsiyyət yönümlülüyə. Şəxsiyyət yönümlülükdə amma qeyd elədiyimiz kimi uşaqlarda zəruri həyati bacarıqların, dəyərlərin formalaşdırılmasıdır. Nədir? Yəni, uşağın bir şəxsiyyət kimi yetişməsi üçün onda zəruri həyati bacarıqlar formalaşmalıdır, dəyərlər formalaşdırılmalıdır. Burada aiddir müəllimlər idrak, ünsiyyət, psixomotor bacarıq və milli məşəri dəyərlər. Nədir bunlar?
Belə bir şey deyim də sizə. Adətən görürsüz bağçada deyirlər ki, mənim valideynlər, mənim uşağım 10-a qədər saysın, 15-ə qədər saysın, 20-yə qədər saysın. Uşaq 15-i, 20-ni bilməklə o savadlı uşaq olacaq deyə bir şey yoxdur. İlk öncə uşaq yeməyini özü yeməyə bacarmalıdır. Ayaqqabısının ipini özü bağlamalıdır. Özü öz işlərini özü görməyə bacarmalıdır. Özü hamama girərkən, çimərkən özü çimməyə bacarmalıdır. Və yaxud da ki, çantasını özü yığmalıdır. Yeməyini özü yeməlidir. Yəni bunlar nədir? Zəruri həyati bacarıqlar. Əllərini yumalıdır sabunla. Nədir? Bir insanın yaşaması üçün lazım olan bacarıqlar zəruri həyati bacarıqdır. Həyati bacarıq adı üstündə zəruridir. Uşaq bunları bilməlidir. Zəruri həyati bacarıqlara bizim fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik inkişaf sahəmiz aiddir. Desək ki, hansı inkişaf sahəmiz aiddir? Şəxsiyyət yönümlülüyə, fiziki inkişaf, eyni zamanda da sosial emosional da bura aiddir. Təbii ki, hamısı aiddir. Amma zəruri həyati bacarıq baxımından fiziki inkişaf, sağlamlıq və təhlükəsizliyə aiddir. İndi gəlin xırdalayaq. İdrak. Baxın, idrak da aiddir. Niyə? Ən çox zəruri həyati bacarıq sizə deyirsə fizikini götürəcəksiniz. Amma belə hamısı onsuz ki, aiddir şəxsiyyət yönümlülüyə. Zəruri həyati bacarıq baxımından fizikidir. Görürsünüzmü? İdrak. Deyir, uşaq başa düşməlidir. Cümlədə ola bilər ki, uşaq deyir, müəllimənin dediyini başa düşmür. Hansı didaktik prinsip pozulur? Deyəcəksiniz şəxsiyyət yönümlülüyü. Uşaq müəllimənin dediyini dərk etmir. Hansı didaktik prinsip pozulur? Deyəcəksiniz ki, təbii ki də dərk eləmirsə yenə də şəxsiyyət yönümlülüyü. Uşaq müəllimin dediyini qavramır. Hansı pozulur? Təbii ki də şəxsiyyət yönümlülüyü. Anlamır uşaq müəllimənin dediyini. Yenə də şəxsiyyət yönümlülüyü. Uşaq mövzunu yadına sala bilmir. Hafizəsi zəifdir. Təbii ki də bu da şəxsiyyət yönümlülüyü. Uşaq müəllimənin dediyini xatırlaya bilmir. Bu da hafizədir. Bu da şəxsiyyət yönümlülüyü. Yada salmaq, dərk etmək, anlamaq hamısı şəxsiyyət yönümlülüyə aiddir. Çünki uşağın bir şəxsiyyət kimi formalaşması üçün bu bacarıqlar zəruridir. Ünsiyyətə baxaq. Özünü ifadə etmək. Görürsünüzmü? Uşaq özünü ifadə etməyə bacarmalıdır. Ünsiyyət qurmağı bacarmalıdır. Uşaq əməkdaşlıq etməyə bacarmalıdır. Uşaq izah eləməlidir nəyisə, şərh eləməlidir, fikir söyləməlidir, nitq, ünsiyyət qurmalıdır, kommunikativlik olmalıdır. Kommunikativlik də ünsiyyət deməkdir. Uşaqda sosiallıq olmalıdır, şəxslər arası münasibət olmalıdır, dialoji, nitq, fikir çatdırmaq. İndi gəlin bunları sizə xırdalayım. Uşaq özünü ifadə eləməlidir. Məsələn, uşağa desən ki, harda yaşayırsan? Uşaq özünü ifadə eləyə bilmirsə, 4-5 yaşındakı uşaq, 5-6 yaşındakı uşaq o şəxsiyyət kimi yetişməyib deməkdir. Uşaq artıq özünü ifadə etməyə bacarmalıdır. Uşaq məsələn kəkələyirsə, şəxsiyyət yönümlülüyü pozulub. Uşaqda ünsiyyət zəifdirsə, eyni zamanda ünsiyyət qura bilmirsə, burada da şəxsiyyət yönümlülüyü pozulub. Əməkdaşlığı yoxdursa, burada da şəxsiyyət yönümlülüyü pozulub. Yəni dalaşırsa, uşaqlarla oyuncağını paylaşmırsa, şəxsiyyət yönümlülüyü pozulub. Eyni zamanda izah edə bilmirsə, şəxsiyyət yönümlülüyü pozulub. Çünki nəyisə izah edə bilmirsə, qarşı tərəfə şəxsiyyət yönümlülüyü. Bir fikir bildirə bilmirsə, şərh bildirə bilmirsə, şəxsiyyət yönümlülüyü. Dialoji, nitq. Dialoji qarşı tərəflə danışmaq deməkdir. Dialoji birini sən deyirsən, birini o. Burada da pozulub şəxsiyyət yönümlülüyü. Nitq. Nitqi yoxdursa, nitqdə də fikir çatdırmaq, fikrini çatdıra bilmirsə, hamısı şəxsiyyət yönümlülüyüdür. Bunları mən özüm belə yazmışam. Məsələn, ünsiyyət qurmaq, fikir çatdırmaq. Yəni bunların bir-birinin hamısı sinonimidir də. Burada çoxunu sinonim yazmışam ki, sabah hansı cümlə düşürsün qarşınıza, onu da səhvlik etməyəsiniz. Yəni bunlar hamısı şəxsiyyət yönümlülüyüdür. Uşaq dava edirsə şəxsiyyət yönümlülüyüdür. Uşaq fikrini çatdıra bilmirsə, yada salmırsa, xatırlaya bilmirsə, hamısı şəxsiyyət yönümlülüyüdür. Uşaqda deyir mütləq idrak olmalıdır, ünsiyyət olmalıdır. Sonra gələk psixomotor bacarıq nədir? Psixomotor bacarıq hərəkət deməkdir. Təqlid eləmək, nəsə təqlid eləmək, nəyisin roluna girirsə, psixomotor bacarıqdır, şəxsiyyət yönümlülüyü didaktik prinsipinə aiddir. Təqlid etmək, yaratmaq. Rollu oyunlar, uşaq rola girirsə təqlid edir də hərəkətdir, psixomotor bacarıqdır. Yapma, quraşdırma fəaliyyəti var, onu edirsə, məsələn, plastilindən nəsə yapırsa, quraşdırmadan nəsə quraşdırırsa və yaxud tullana bilirsə, qaça bilirsə, hərəkət edə bilirsə, təqlid edə bilirsə, yenə də dedik. Kinestetika, toxunmaq deməkdir. Bayaq toxunmuşduq. Biz ona demişdik ki, kinestetika özəlliyinə uşaq toxunsa, onu da öyrənəcək. İmitasiyalar, təqlid etmək, yəni nəyəsə ifa etmək, alətlə, pianino çalmaq, hamısı şəxsiyyət yönümlülüyüdür. Yəni, psixomotor bacarıqda hərəkət var. Kiçik motor bacarığı şəxsiyyət yönümlülüyüdür. Böyük motor bacarığı şəxsiyyət yönümlülüyüdür. Gigiyena bacarıqları şəxsiyyət yönümlülüyüdür. Sonra sizə deyim mən, gigiyena bacarıqlarına riayət etmək şəxsiyyət yönümlülüyüdür. Sonra deyim sizə, məsələn, yəni burada müəllimlər təhlükəli vəziyyətlərdə ehtiyatlı davranırsa şəxsiyyət yönümlülüyüdür. Çünki bilir nə tər davranmaq lazımdır. Yəni şəxsiyyət yönümlülüyü zəruri həyati bacarıqlar deməkdir.
Görürsünüzmü? Kommunikativli ünsiyyət deməkdir. Sosial olmalıdır. Cümlədə ola bilər, uşaq dalaşır. Hansı pozdur? Şəxsiyyət yönümlülüyü. Uşaq fikrini çatdıra bilmir. Uşaq kekəliyir. Uşaq həyəcanlanır. Hamısı şəxsiyyət yönümlülüyüdür. Uşaq tələsir. Şəxsiyyət yönümlülüyüdür bunların hamısı. Sonra gələk psixomotor bacarığa. Dedik psixomotor bacarığı. Sonra gələk müəllimlər milli bəşəri dəyərlərimizə. Uşağı muzeyə aparıramsa artıq aid olur. Qeyd elədiyimiz kimi muzeylər şəxsiyyət yönümlülüyə. Çünki mən onlara o dəyərləri formalaşdırıram. Uşaqlarla əxlaqi söhbətlər aparıramsa, muzeylər dediyimiz kimi, uşaqlarla əxlaqi söhbətlər aparıramsa, məsələn, Sevil, ata gələndə ayağa qalxmaq lazımdır qızım və ya oğluma onu deyirəmsə və yaxud da deyirəm ki, üzr istəyirəm ifadəmə görə, ayaq yoluna gedəndə qızım, oğlanlar orada olsa girmə. Bağçada deyirik, oğlanlar olanda qızlar girməsin, qızlar olanda oğlanlar girməsin. Əxlaq dəyərlərini formalaşdırıram da, uşaqlarda təlim tərbiyə verirəm. Hüquqlara hörmət. Baxın, hüquqları bilmək tələb yönümlülüyüdür. Dövrün tələbinə uyğun olaraq hüquqlar dəyişir. Hüquqlara hörmət etmək, artıq mən hörmət edirəmsə, yəni uşağın hüququna hörmət edirsə, tutaq ki, oyuncaqla biraz oynayır, yoldaşı ilə paylaşmırsa, hüququna bir növ həm də hörmət etmir. Eyni zamanda artıq götürür oyuncağa verir ki, sıra səndədir. Burada artıq hüquq anlayışını öyrənir səriştələrimizdən. Memarlıq nümunələri, hansı ki memarlıqla bağlı mən uşaqlara məlumat verirəm. Mədəni müxtəlifliyi nəzərə alıram. Mədəni müxtəliflik, təbii ki də bu da aid olur. Qeyd elədiyimiz kimi mədəni müxtəlifliyə hörmət etməyə, başqa din, dil, irq, bu insanların mən fikrini nəzərə alıramsa, bu da aid olur şəxsiyyət yönümlülüyə. Yəni mədəni insanların müxtəlifliyinə uşaq hörmət etməyə bacarmalıdır. Dil olsun, din olsun, irq olsun. İndi də keçək inkişaf yönümlülüyə. Baxın müəllimlər, deyir ki, burada uşaqların idrak fəallığının, təhsil nailiyyətlərinin davamlı təhlili və qiymətləndirilməsi yolu ilə onların bilik, bacarıq və vərdişlərinin inkişafının təmin olunması. Bacarıq, vərdişlərinin inkişafının təmin olunması. Nədir bu? Yəni, burada qiymətləndirmə sözünü görsəz, götürürsünüz inkişaf yönümlülüyü. Amma diaqnostik götürürsünüz uşaq yönümlülüyü. Çünki mən ona diaqnoz qoydum, o biliyini müəyyənləşdirdim. Amma formativ qiymətləndirmə aiddir inkişaf yönümlülüyə. Portfolio görsəz, tutaq ki, görsəz müsahibə, müşahidə, fəaliyyət məhsullarının təhlili, ümumiyyətlə siz formativ qiymətləndirməyə aid burada nəsə görsəz, cümlədə götürəcəksiniz inkişaf yönümlülük, portfolio. Onların hamısı inkişaf yönümlülüyə aiddir. Çünki formativ qiymətləndirmənin tərkibində gedir. Summativ qiymətləndirmə bağçaya aid deyil. Amma ümumi olaraq da məktəbə aiddir də qarşınıza çıxa bilər deyə qeyd eləmişəm. İdraki inkişaf etdirmə. Uşağın idrakına aid mən tapşırıqlar verirəmsə, məsələn, həndəsi fiqurlar deyirəm, qruplaşdır. Neyindirəm? Mən artıq tapşırıq verib uşağın idrakini inkişaf etdirirəm. Bu kimi nümunələr idrakin inkişafına aiddir. Qiymətləndirmə aparmaq, qiymətləndirmə aparıramsa, ulduz verirəmsə, sözlə qiymətləndirirəmsə, dəyər verirəmsə, inkişaf yönümlülüyüdür. Eyni zamanda nailiyyətlərini təhlil edirəmsə, bir nəticəyə gəlirəmsə, bunların hər biri inkişaf yönümlülüyüdür. Bir sözlə inkişaf yönümlülüyü bir uşağı inkişaf etdirməkdir, yeni bilik bacarıqlarla. Bir də eyni zamanda onun nəticələrini təhlil etmək deməkdir. Məsələn, müəllim uşağa dərsi keçir, amma nə əyani vəsait yoxdur, nə də tətbiq etmə mərhələsində deyil. Burada təbii ki də pozur inkişaf yönümlülüyü. Çünki uşaq dərk eləmədi. Əyanilik uşaq yönümlülüyüdür, sözsüz ki. Sadəcə tətbiq etmə mərhələsində vermir. Sadəcə uşaqlara danışır, uşaq öyrəndi, məsələn, mövzunu, dovşanlar haqqında. Amma nəsə bir tətbiq etmə vermirsə, bir tapşırıq, rəngləmə, quraşdırma, yapma, bu kimi fəaliyyətlər vermirsə, burada pozur inkişaf yönümlülüyü. Çünki uşaq öyrəndi, amma biliyi bacarığa çevrilmədi. Baxın, bilik kimi qalmalı deyil. Burada amma bilik kimi qalır. İnkişaf yönümlülükdə bilik kimi qalmalı deyil. Bilik bacarığa keçməlidir. Bacarıq da vərdiş olmalıdır. Uşaq tam onu bilməlidir. Başa düşürsünüz? Əgər müəllim tapşırığı verib ona uyğun tətbiq etmə vermirsə, onu inkişaf etdirmirsə, demək ki, inkişaf yönümlülüyü pozulur. Sonra gələk müəllimlər tələb yönümlülüyü nədir? Adı üstündə. Tələb yönümlülük dövrün tələblərinin nəzərə alınması deməkdir. Nədir bu? Ümumi inkişafla bağlı təhsil proqramının məzmununda fərdin, cəmiyyətin və dövlətin dəyişən tələblərinin nəzərə alınması, yeni dövrlə uyğunlaşmaq, müasir texnologiyalarla uşaq dərs keçməlidir. Uşaq deyəndə müəllim dərs keçərək uşaqları tələb yönümlülüyü əsasında böyütməlidir. Dövrün tələblərini nəzərə almalıdır. İnformasiya kommunikasiya texnologiyası ilə dərs keçməlidir. 4K bacarıqları. Bunların hər biri tələb yönümlülüyüdür. Yəni bir sözlə müəllimlər, tələb yönümlülüyü deyəndə dövrün tələblərinin nəzərə alınmasıdır deməkdir. Dövrün dəyişən tələbləri. Dövrümüzdə tələblər dəyişə bilər. Vəzifələrimiz arta bilər, hüquqlarımız arta bilər. Bunları biliriksə biz, bu tələb yönümlülüyüdür. Dövrün tələblərini mən nəzərə almalıyam. Və yaxud da mən kurikulum elə tələb yönümlülüyə aiddir. Baxın, yeni dövrlə uyğunlaşmaq.
Müəllim ənənəvi təhsildə dərs deyirsə, ənənəvi formada dərs deyirsə, burada artıq tələb yönümlülüyü pozulub. Müəllim yeni dövrə uyğun dərs deyirsə, burada tələb yönümlülüyü qorunub. Və yaxud da müasir texnologiyalarla dərs keçirsə müəllim, tələb yönümlülüyüdür. Əgər müasir texnologiyalardan istifadə etmirsə, tələb yönümlülüyü pozulur. Dövrün tələblərini nəzərə almaq dediyi informasiya kommunikasiya texnologiyası ilə dərs keçmək. Yəni informasiya kommunikasiya nədir? Kompüterlə, planşetlə və yaxud da elektron lövhə ilə. Yəni dövr bizə nə verirlər? Yeni nə verirlər? Baxın, onlarla biz dərs keçsə tələb yönümlülük. Yenilikçi nə varsa tələb yönümlülüyüdür. Bir də 4K bacarığı. 4K bacarıqları nəyə görə tələb yönümlülüyüdür? Bunu məndən soruşan müəllimlər olub ki, müəllimə 4K bacarıqlarında ünsiyyət var, tənqidi təfəkkür var. Bunlar niyə şəxsiyyət yönümlülüyü deyil? Müəllimlər, əgər 4K bacarığı 4K bacarığı altında soruşulsa, sizə 4K kimi soruşulsa, tələb yönümlülüyüdür. Amma onun daxili 4K sözü olmasa, ayrı-ayrılıqda deyilsə, onda təbii ki də şəxsiyyət yönümlülüyüdür. Nə var orada? İndi baxın, sizə bir-bir sadalayıram, yazın. 4K bacarığı nədir deyirəm. 4K bacarıqlarına daxildir. Kreativ, kritik, kommunikasiya, kooperasiya. Nədir bu? Kreativ deyəndə yaradıcılıq. Yəni 21-ci əsrdə deyir uşaqlarda əsas zəruri bacarıqlar budur da eyni zamanda. Kreativ olmalıdır, tələb yönümlülük. Yəni dövrün tələb etdiyi budur. Deyir uşaq kreativ olmalıdır. Yəni uşaqda yaradıcılıq olmalıdır, uşaq nəyəsə yaratmalıdır, yenilikçi olmalıdır, nəsə bir yaradıcı işləri görməlidir. Baxın, yaradıcı tapşırıq verirəmsə o uşaq yönümlülüyüdür. Amma uşaq özü yaradıcıdırsa o tələb yönümlülüyüdür. Başa düşürsünüz? Yəni mən verirəmsə onu, uşağı sərbəst buraxıramsa o zaman uşaq yönümlülüyü olur. Amma belə normalda yaradıcılıq tələb yönümlülüyüdür. Yəni nətər tələb yönümlülüyüdür? 4K bacarığının daxilindədirsə. Baxın, kritik tənqidi təfəkkür deməkdir. Uşaq müqayisə edirsə, səbəb nəticə əlaqələrini müəyyənləşdirirsə, problem həll edirsə, təfəkkürünü işə salırsa, kritikdir bu. Kommunikasiya nədir? Ünsiyyət deməkdir. Kommunikasiya qarşı tərəflə ünsiyyət qurmaqdır, fikrini izah etməkdir, monoloji nitq, dialoji nitqdirsə kommunikasiyadır. Kooperasiya var, bir də əməkdaşlıq. Hər bir uşaq əməkdaşlıq bacarığı olmalıdır. Oyuncağını paylaşmağı bilməlidir. Hansısa bir belə deyim, işdə yoldaşı ilə o işi görməyə bacarmalıdır. Yəni əməkdaşlıq, dostluq, yoldaşlıq anlayışı varsa, təbii ki də kooperasiyadır. Yəni bir sözlə kreativ uşaq yaradıcı olmalıdır, kritik tənqidi təfəkkür olmalıdır, kommunikasiya uşaq ünsiyyətli olmalıdır, uşaqda kooperasiya, əməkdaşlıq. Bu mövzunun ayrı bir izahını verəcəm sizə dərindən açar sözlərlə. Yəni 4K bacarıqları soruşulsa, bu 4-ə aid olur ora, topa şəklində. Götürürsünüz tələb yönümlülüyü. Amma yox, ayrı-ayrılıqda uşaqda kreativlik və yaxud uşaq əməkdaşlıq etmir, şəxsiyyət yönümlülüyü sözsüz ki. Belə. Sonra gəlin baxaq sizlərlə varisliyə. Varislik nədir? Müəyyən edilmiş yaş qrupları üzrə tətbiq edilən təhsil proqramının məzmununun və mahiyyət etibarı ilə bir-birini tamamlanması. Necə deyirik, məktəbə qədər təhsil, eyni zamanda belə bir nümunə deyim sizə. Məktəbə qədər təhsillə ibtidai təhsil arasında varislik fasiləsiz olmalıdır. Nə olmalıdır? Az-az dərindən keçərək biz uşağa tam dərsi, belə deyim, yəni tam uşağı məktəbə hazır etməliyik. Dərsi az-az keçmək, dərindən keçmək. Əgər dərs uşağın yaşına uyğun deyilsə, varislik pozulur. Tapşırıq uşağın yaşına aid deyil, ayrıdır. Bir var, məsələn, mən uşağa müxtəlifliyi nəzərə almaq. Uşağın yaşına uyğundur, amma uşaq bunu bacarmırsa, burada mən müxtəlifliyi nəzərə almalıyam, uşaq yönümlülüyüdür. Bir də var, mən 3 yaşındakı uşağa 4 yaşındakı uşağa aid olan məlumatları verirəmsə, onu öyrədirəmsə, təbii ki, burada pozulur varislik prinsipi. Yəni, yaşlar arasında deyir, mövzu seçərkən düzgün seç, uşağın yaşına uyğun olsun. 5 yaşa uyğun bir şeyi 3 yaşda keçmə deyir. Varisliyi pozursan. Yaş səviyyəsi ilə mövzu arasında əlaqə yarat deyir. Uşağın yaşı ilə mövzu arasında əlaqə olsun. Yenə də yaş səviyyəsini, yəni sadədən mürəkkəbə keç deyir dərsi bir sözlə. İntegrativlik nədir? İntegrativlik müəllimə əlaqələndirmə deməkdir. Hansısa uşağa bir işi verəndə başqa bir nəyəsə də öyrədir sizə, bu inteqrasiya etmək deməkdir də. Baxın, deyir ki, inteqrasiya etmək, həyatla əlaqələndirməlisən, mövzuları əlaqələndirməlisən, mövzunu seçib, məsələn, sinifdə canlandırmaq. Uşağa hansısa bir mövzunu verirsən, deyirsən ki, indi onun hərəkətini canlandır. Təbii ki də burada inteqrasiyadır. Niyə? Çünki uşağa məsələn qurbağa haqqında mövzu keçsən, sonra deyirsən ki, gəlin uşaqlar, qurbağanı canlandıraq. Canlandırmaq inteqrasiya etməkdir. Onu hərəkətlə canlandırmaq deməkdir. Fiziki inkişafla mən inteqrasiya elədim. İnteqrasiya odur ki, mən uşağa dərsi verirəm, sonra başqa bir fəaliyyətdə onu əlaqələndirirəm. Bu inteqrasiyadır. Və yaxud da 4 inkişaf sahəmiz var da. 4-dən 4-ü belə bir nümunə deyim sizə. Məsələn,
Uşaqlara bilir ki, riyaziyyat ikinci inkişaf sahəmizdə, idrakin inkişafında, orada riyaziyyat məşğələsində 3 dairəsini öyrədirəm. Bilir ki, rəngləmədə estetikdədir. Mən 3 dairəsini uşaqlara rəngləməyi verirəmsə, neynədim? Mən 3-ü riyaziyyatda öyrətdim, idrakda da, amma rəngləmə estetik yaradıcıda təsvir fəaliyyətdir. Estetik yaradıcı ilə də onu inteqrasiya elədim. Yəni uşağa 3 rəqəmini mən təsviri fəaliyyət məşğələsində, yəni uşağı rəngləmə ilə öyrətdim, təsviri fəaliyyətlə inteqrasiya elədim. İnteqrasiya odur. Uşağa 3-ü öyrədirəm, amma rəngləmənin içində də öyrədirəm onu. Və yaxud da ki, uşaqlara deyirəm ki, uşaqlar gəlin 5-ə qədər sayaq. 5-ə qədər sayırlar, uşaqlar hər dəfə atılıb düşürlər. Məsələn, 1 deyən kimi atılıb düşür, 2. Burada da fiziki ilə əlaqələndirirəm, fiziki hərəkətlərlə. Bu şəkildə müəllimlər, inteqrasiya budur. Və ya uşaqlara bu gün mən yol hərəkət qaydalarını öyrədirəm. Sonra həyatda düşüb onu canlı şəkildə göstərirəm və yaxud da inteqrasiya elədim də həyatla əlaqələndirdim. Yəni bu inteqrasiyadır. Bir işi başqa işdə daha da möhkəmləndirirsənsə, o inteqrasiyadır. Azərbaycançılıq nədir? Baxın, uşaqların vətənpərvərlik ruhunda tərbiyə edilməsi, onlarda fəal vətəndaş mövqeyinin formalaşdırılması, Azərbaycan xalqının tarixinə, mədəniyyətinə, dilinə, adət-ənənələrinə hörmət hissinin aşılanması. Yəni indi müəllimlərin çoxunun mənə verdiyi sual budur ki, müəllimlər, şəxsiyyət yönümlülükdə əxlaqi dəyərlər, Azərbaycançılıq nədir? Biz Azərbaycançılıqda nədir? Baxın, şəxsiyyət yönümlülükdə müəllim uşağa öyrədir. Şəxsiyyətə kimi öyrədir. Azərbaycançılıqda amma uşaq onu hiss edir, uşaq onu dərk edir, uşaq onu daxilən nə olduğunu bilir. Bu Azərbaycançılıqdır. Şəxsiyyət yönümlülükdə mən məlumat verirəm, öyrədirəm, bunları aşılayıram uşağa. Amma Azərbaycançılıqda artıq uşaq onu hiss edir. Məsələn, keçən dəfə müəllimələr demişdi, məsələn, tarix haqqında. Tariximiz haqqında məlumat verirəmsə şəxsiyyət yönümlülüyüdür. Amma uşaq tariximizi belə məktəb uşağına aiddir, bu təbii ki də tariximiz haqqında. Uşaq bunu hiss edirsə, uşaq buna kövrəlirsə, uşaq bunu daxilən hiss edirsə, bu artıq Azərbaycançılıqdır. Başa düşürsünüz? Azərbaycançılıq odur. Məsələn, bayraq yerə düşür, uşaq gedir bayrağı yerdən götürüb, öpüb aparıb qoyursa, bu Azərbaycançılıqdır. Azərbaycanlı olduğunu göstərir bu. Azərbaycanın ürəyində yaşayır, dərindən yaşayır. Və yaxud da var orada dövlətçiliyi. Məsələn, himnimizi oxuyur, gözləri dolur. Azərbaycançılıqdır. Çünki onu yaşayır. Onu hiss edir, himnimizi səsləndirir. Hamısı Azərbaycançılıqdır. Onu dərindən hiss etmək, yaşamaq Azərbaycançılıqdır. Sonra fəal vətəndaş mövqeyi nəyə görə Azərbaycançılıqdır? Çünki uşaq yaşadığı yer, bölgə haqqında bizə məlumat verirsə, demək ki, o vətənini yaxşı tanıyır. Vətəni haqqında məlumatı var. Belə, dünyəvilik nədir, müəllimlər? Dünyəvilik müəllim dərsdə dini təbliğ edirsə, din haqqında məlumat verirsə, dinə aid uşaqlara təbliğat işi aparırsa, hicab taxın və yaxud namaz qılın. Yəni bizdə Azərbaycanda din dövlətdən ayrıdır. Din ayrı bir şeydir. Amma məsələn, digər hansı ki İranda görürsünüz, din dərsin içində keçirilir. Amma bizdə yox. Bizdə din könüllüdür. Dinin təhsilə aidiyyatı yoxdur. Yəni bu aid oldu dünyəvilik. Orada da deyilir, Azərbaycan dünyəvi ölkədir, din dövlətdən ayrıdır, dini təbliğə biz yol verməməli. Yol verən müəllim dünyəviliyi pozur. Bu qədər müəllimlər. Ümid edirəm ki, mövzunu siz çox yaxşı başa düşdünüz. Yəni ən belə bacardığım qədər dərindən izah etdim. İndi yorumlarda görəcəm. Görüm, yaxşı başa düşdünüzmü? Və kanala abunə olun. Dərslərimizə qoşulmaq istəyənlər buyurub qoşula bilərlər. Hələlik uğurlar sizə.